1995-ci ildə 9 yaşım var idi. Bizim evimizə ilk dəfə Quran gəldi. Beləlik, mən o mənzərəni heç mə unutmaram, yəni. Mənim valideynlərim o yaşa çatmaqlarına rəğmən, ömürlərində quran görməmişdik. Niyə mə görə mən tam ateist olmadım heç vaxt? Çünki məxluqatı düşünəndə, baxırsan ki, bunlar öz özünə yarana bilməz. İnsan özü də o yaşlarda və yeniyetməliyin ilkin dövrlərində özünü çox ağıllı hesab edir. Mən baxırdım insanlara, hamı rahat yaşayır. Mən dəli kimi qalmışam ortada, yəni nəsem onu gör biz kartoş qan üstündə ləfsatullah haxtarırıq. Və həftəlik evet. nə baxır ki, ağaq bax, görürsüz bulud belə durdu, Allah kəlməsinə oxşadı. Bula çox cılız şeylərdir. Yəni sizdən Allahın ayarları ilə orla axtarırsan, yəni. Yəni o vaxtı insanların bir Quranla və Allahın sözü ilə irtibatı, hazır kimsə öləndən öləndə molla çağırdılar. O da nə oxuduğu bəlli deyil, yəni. Budizm, kṛşnayizmdən tutmuş, ta yahudilərin kabbala fəlsəfəsinə qədər oxudum. Bütün bu şeylər mənimə mənasız gəlir. Mən kiməm, mən nə istəyirəm? Bu suallar yorur insanı. Və bu gün səcdəyə getdim. Diyim ki, ey Rabbim, mən, mən əmin deyirəm ki sən varsan. varsan, varsan amma əgər həqiqətən e, sən varsansan, varsan, varsan, mənə doğru yolu göstər. göstər. Yəni mən artıq belə yaşanmaqdan bezdim. Və ağladım təcədə. Məni o səcdə etməyə vadər edən ayə bu qədər illər ərzində əzbər bildiyim və hələ də unutmadığım o Mülk surəsindəki ayə idi. Çünki öz havadıma çox güvənirdim, ağlıma çox güvənirdim. Amma ağlı məni bir yerə aparıb çıxartmadı. As Salamu alaykum dəyərliz izləyicilərimiz. Eee bu günləri maraqlı bir qonağımız var. Qışım e, elədim. Eee inşallah e, Fərad müəllim e, toxumuzun sosial mediada yazarlarını izlədiyik bir adamdır amma üzünü toxeydə görməmişik. Eee bu günləri əsas belə deyək bizim məqsədimiz Fərad müəllimin çox maraqlı bir hidayət öyküsü var, hidayət hekayəsi var. Ta uşaqlıqdan bəri ə üzləşdiyi, yaşadığı. E, Düşündü ki, bunu insanlarla bölüşəy və e, insanlar bu ibrətləri görsünlər və onlar üçün düşünür ki, faydalı olar. E, hansı ki, bundan öncə Samir qardaşımın da maraqlı bir həyat hekayəsi var idi. Zaten həqiqətən e, belə deyə insanlara kitab nəzəriyyədən çox real bən yaşanmış bən. həyatlar daha çox təsir edir, hə? Faktımızdır. Fərat müəllim faktdır. Durub qarşımızda və bəzən, bəzən e, məsəl üçün məsəl çündə Peygəmbər sallallahu əleyhi və səlləmin həyatı ilə bağlı faktiki o tarixi bir şəxsiyyət olub da, yəni tarixdə elə bir insan olub. Biz hə, deməyə bilərik hə. ki, elə bir insan olmayıb. Və Həzret Təvəbəkir və digər bəzi sahabelər də onların bəzi əməlləri ilə bağlı hədislər gəlib bizə. Hədisləri qoyaq qırağa tarixi aspektdən, tarixi aspektdən peyğəmbərə, baxsa, Peyğə... bir peyğəmbərə, Həzret Təvəbəkirə baxsaq, mənimə görə Həzret Əbəkirin varlığı ilə İslamın hak olmağına kifayətdir. Hə. Peyğəmbərin Allah rəsul Allahın rəsulu olması kifayətdir. Yəni o yaşda gələsən, qoza yaşında peyğəmbərlərin yanaza gedəsən, ona itaat eləsən, daim onun ondan əvvəl onun dostu olasan, qızını ona verəsən, bütün malını mülkünü ona verəsən, yəni bir insanın həyatına baxanda belə Həyatını oxuyanda belə dedim ki, bir dəfə bəlkənin həyatından biz əgər İslamın hak olduğunu çıxardırıqsa, demək ki, başqa ir insanlar da var. Günümüzdəki onların həyatını biz e, incələsək, belə dəchifləsək, müzakirə etsək, həqiqətən oradan böyük dəlillər, ayətlər çıxara bilərik. Düşünün ki, Fərat müəllim də onlardan birisidir. Fərat müəllim də Samir qardaşın podkastından da biz çoxlu feedbacklər aldıq. Gördüyük ki, buna həqiqətən, Hı. yəni real belə də hidayət hekayələri, ya dönüş, dönüş hekayələri Çox təsir eləyir izləyiciyə, yəni müsəlmanlara, gənclərə. Elə oradan Həm. sonra həmin o Samir qardaşın onun podkastdan sonra yanındı əs ki, əslində Fərat müəllimə 1-2 il əvvəl danışmışdıq. Danışmışdıq, amma onu başqa tiplə eləyəcəydikdə, yəni podkast eləməyəcəkdi əslində. Onu hə, hə, birbaşa özündən bir hə, hə. söhbət tipli alacaqdı. Hə, hə, elə elə oldu, hər nəsə. Hə, İstəksiz hə. aradan bu qədər podkastdan fürsət yəni. Allah hömdə olsun, nəsib oldu, çox şükür. Fərat müəllim, qısa sizi tanıyaq. Sizi tansın və insanlar sizi tansınlar ə, yəni çox keçmişə getməyim, bu gün hə. danışım. Yəni, eee, adım Fərhətdir. artıq tədimi təqdim etdiniz. Bəli, insanlar arasında Fərhət Haciyev kimi tanınırım, bəy, <laughs> yazlardan dolayı. Eee, 38 yaşım var. 86 doğumluyam. Və, eee, ailə təhsiliyam. İxtisasım dilşünaslıqdır. Və evliyəm, üçuşaq atasıyam. Haralısınız? Yəni bu qədər. Əslən mən Ağska Türkiyəm. Hı -hı. Yəni soyum müasir Gürcistanə gedib, Gürcistanın əcanub qərbinə. Türkiyənin sərhəd boyunca hissəsində. Yəni ordanlıq, o da uzun bir tarixdir. Yəni ondan sonra başınıza nələr gəlib? Orada bilənlər bilir. Azərbaycan hansı bölgəsinə gəlmisiniz? <laughs> Azərbaycana bölgə olaraq, ə, belə deyək, ə, sürgündən sonra Qazaxstanda davam edən tariximiz. Məsələn, mənim valideynlərim də ordanlıq olublar Azərbaycanda. Hə, hər ikisi xaçı türkdür. Vali onlar oradan anad olublar. Biz də oradan, hamı oradan olmuşuq. Sonradan Azərbaycanla formal olaraq 90-cı ildə gəlmişəm. Mən çox balaca idim, 4 yaşım var idi. Biz gəlmişik Şamaxı bölgəsinə, Şamaxı rayonuna. Yəni Azərbaycandakı da tarixim oradan başlayır. Yəni nisbətən Məkkədən çıxan mühazirələr 0. Sıfır... Ona müqayisə etməzsən ya? Yox, başqa yo, şey, şey deyirəm. 0 <laughs> e, büdcəyəndən, 0, sıfır... yox 0 büdcə ilə deyil. Üslən, gərilər Mədinə. İndi siz ha. oradan gələndə Nətər gəlmisən? Yani, Burda çox zəngin gəldik. Qar qar İram qarşıyan <laughs> var idi mə yerbiz yurduz var idi. Yox, qarşıdan yoxdur. Burda heç kim yox idi ümumiyyətlə. Yəni oradan gəliş səbəbimiz də bir qəribə səbəbidir. Yəni hələ də bir məna verə bilmirəm. Amma ya bir şəkildə gəldik. Bura gələndə amma şey gəlmədik, yəni yoxsu bu şəkildə, əksinə zəngin şəkildə gəldik və hər kəs istəyir ki öz evini bizə satsın. Bura hmm. qiymətlərindən xəbərimiz olmadığına görə hamı istəyir ki bir yüksək məbləğdə öz evini satsın gəlməkdə səbəb ə, yəni Sovetin süqutundan sonra, Sovet İttifaqının süqutundan sonra bir fitnənin baş qaldırması idi. Yəni bir milliyyətçilik hmm. duyğularını qamçıladılar Qazaxstanda və bu səbəbdən dolayı da onlar sanki məsəl üçün Rusiya ruslar üçündür kimi bu şeylər, bu skinheadlər necə deyirlərsə, hmm. elə bir şey yarandı. Yəni bir toz qaldırdılar, toz duman qaldırdılar ordakı. Bu Qazaxlar burada yaşamalıdılar, siz gedin falan. Niyə? bəzi e, yalan yanlış şaiələr yaydılar haqqımızda. Bir ailə olaraq bizə bir təhdid yox idi. E, daha çox bizim çünki biz elə bir bölgədə yaşayırdıq, orada qazaqlar əksinə qərbi kimi yaşayırdılar. Bizdə daha çox e, qonşular almanlar, ruslar hmm. bunlardır. Qazaqlar da ki, təktik orada-burda. E, amma e, sonra da e, almanlar Almaniyaya getdilər. Çünki bu e, o təhdid onlara da yönəl yönəlmişdi. E, bəli, artıq şəhər əsər davlandıqdan sonra danışaq. Bərvəxə dəsə dağandan sonra 1989-cu ildə o Berlin divarı hmm, söküldü, söküldü ki, belə bəli, Şərqi Almaniya ilə Qərbi Almaniya bir-birinə birləşdilər. Onda Almanlar arasında orada köçməyə başladılar, Berlinə və s. Biz isə biz isə gəldik bura. Daha doğrusu ruslar da bəziləri getdilər, bəziləri qaldılar. Və ordada belə bir fitnə yaranmışdı. Və bizim amqohum əqrəbə Hansı ki Qazaqlar Qazaqların kampaq yaşadığı bölgədə yaşayan qohumlarımız, çünki biz orada dağınık yaşırdıq. Onlar da Azərbaycana gəldilər. Bəzi qismi Türkiyəyə getdi. Biz ə, biz də baxdıq, hamı gedir, bizə gəldik. Yəni bəziləri gəldilər, burada gözləmə mövqeyində qaldılar sadəcə bir neçə il, 5-6 il sonra geri, ara sakitləşəndən sonra geri qayıtdılar. Hı -hı. Yəni bir dövrü idi belə bir ə, çaxnaşma oldu, sonra düzəldi. Yəni normalda isə yəni Qazaq millətinə qarşı bir qəlbində bir qələz yoxdu, çünki ə, pis millət deyillər, yəni yaxşıdılar ümumiyyətlə. Sadəcə olaraq kütlə həmişə küyə gedəndə o tərəfdən də ola bilər. Bu belə özbaşdənə də olmuşdu bu hadisələr. Fərq Özbekistanda Özbekistan daha şiddətli oldu. Daha şiddətli oldu. Daha şiddətli. Yəni səhər yəni Molotov kokteyl atırdılar evlərə. Yəni küçədə insanların evlərinə. Bəli, bəli. Yəni küçəyə çıxmaq mümkün deyildi. Yəni hər an kimsəsə səni sataşıb nə təbii xəsarət gətirə bilər. Yəni məsələn Aska da, Qazaq, Özbək də həm kök yəni soykök olaraq, milliyyət olaraq, din din olaraq deyildi, amma amma Yani meselesi yani, de o. olan da olur yani. <laughs> Şöyle, küy diye fitne yani. Hmm. Fitne. fitne evet. yani. yani on elemeye var ki yani. yani Oradan, fitne neye kadir de, Yani orada sumkayet hadiseler Azerbaycan'da olan da Ermenilerle e Azerbaycanlılar arasında bir şey oldu. Tokuşma oldu. Yani onu bir kılcım orası sıçradı. Yani bunun kim tarafından edildiğinde yani tam da burada iddia ne diyebilmem. Şimdi biz hakikaten e dinimizden milliyetçi Allah Resulü'ne buyuruyor sallallahu aleyhi ve sellem deyir. E Ərəbün çox sözlərindən ço ço biridir də. Yəni Ərəbün Ərəbdən etmə, fərqi yoxdur. Yəni zətn ilksiriyi elyəndə bizdən deyil. Bunu Mən... biz nə qədər əhəmiyyətli olduğunu həqiqətən indiki dövrlərdə daha çox anlayırıq, bayaq şürük. Yəni təbii ki. Yəni milliyyətçiliyi dinin önə keçirənlər var. Yəni buna bunun haqqında açıq ayə var. Yəni ki ə, Allah Subhanahu taala bir qadına, bir kişidən ibarət yaratdı və sizi nəyə, nəyə böldü? Fərqli millətlərə, qəbilələrə və millətlərə böldü. Niyə? Lita'arafu, bir-birinizi tanıyasınız deyə. Yəni, məqsəd aydındır ki, minyəm insanlar millətlərə bölündülər. Bir-birini tanısınlar deyə. Yəni mən tutaq səninlə tanış olacağam. Bax, məsələn mənə tanış olmaq üçün əvvəl sual nə verdilər? Kimsiniz, haralısınız, nəçisiniz? Yəni, mənim belə bir kimliyim olmasaydı, mən necə deyəcəyəm? Yəni A nömrəli şəxs, B nömrəli şəxs, yoxsa 525 nömrəli şəxs? Yəni bir bir məna kəsb etmir. Məsələn, evlənmək istəyərkən soykök araşdırırsan və s. Bu baxımdan da ola, yəni vəsait faydaları var bunun. Amma bu sadəcə nədir? Litaraf və arasında nə deyir? İnna akramakum indallahi atqakum. Şübhəsiz ki, Allah qatında ən dəyərlisi, ən hörmətli olanınız kimdir? Ondan ən çox qorxanınızdır. Bəli. Və yani, dəyər buna görə, artıq sən Afrikalısanmı, Avstraliyansanmı, bir məhəmmət kəsbi eləmir bu. Yəni, yəni İndi... bu ayə orada açıq ayın günəş kimi parlayarkən, insanların belə fitnələrə getməsi onların cahilliyindən dolayıdır. Əslində Allah təala və peyğəmbəri bizi uyarırsa bununla. Demək ki, insanın o damarında milliyyətçilik var. Deməş üstə də var da. Yəni olmayan təhlükə olmur, riskin olmadığı şey insana niyə xəbərdarlıq edilsin ki? Təbiqət. Demək ki, insan digər tərəfdən bu, yəni sənin hansı millətdən olmağın sənin bir mərifətin deyil ki. Yəni sən sən dünyaya gəlməzdən öncə səndən bir imtahan alınmır ki, sən filan millət olmağa layiq görüldüncə deyirlər. Ümumiyyətlə belə deyətəm müəllim, bir insan bir şeyi öz əziyyəti ilə, iradəsi ilə əldə edəmiyibsə, o ona görə öyrənə bilməz ətabikə? Yəni, ə, i, nə ata oğlan sən seçirsən, ə, nə boğulduğun ili sən seçirsən də heç nəsiz. Nə yəni zahiri görünüşü, gücü, quvvətini, milliyyətini sən seçmirsən də. Hmm. Amma sən soradan iradənlə, səsimlə bəzi şeyləri edirsə, ona görə deyə bilərsən, bəzi şeylər deyə bilərsən bəlkə də. O belə müsahibə. Yox, mücəhd odur, müzakirə mövzusu deyil. Yəni bizim əldə etdiyimiz nə varsa, Allahtandır. Yəni ən müqayisədə də təbii ki, e, təbii ki. Və məsələn, o, buna hansı gözlə baxmalıyıq? Məsələn, sən müəyyən şeylər, müəyyən nailiyyətlərin var, müəyyən uğurların var. Yəni bununla öyrənmək əvəzinə zərrə qədər də olsa öyrənməkdən söhbət gedir. Zərrə qədər də öyrənməkdən söhbət gedir. Yəni demirəm dadada belə açıq-aydın, bariz bir şəkildə. Hə. Zərrə qədər də əgər öyrənirsənsə, bu uyğun, bu belə uyğun deyil. Çünki ə, biz, ə, biz əgər müsəlmanca baxsaq məsələyə, tam başqa rənglər görəcəyik orada. Yəni Allah Subhanahu Taala əgər sənə bir qabiliyyət veribsə, ola bilərsən onun çalışmasına. Çalışmağın özü də bir qabiliyyətdir və onu da Allah sənə nəsib eləyir. Hə. Niyə görə sənə bunu nəsib edib? Çünki səndən, səni imtahan etmək üçün. Yəni sənə verilən bu qabiliyyəti və sənin əldə etdin bu nailiyyəti sən hansı yolda istifadə edəcəksən? Hmm. Allahın sevib və razı qaldığı yolda mə, çünki bu bir nemətdir hmm. və hər bir nemətin bir şükürü var. Şükrünü vermək lazımdır. Və bu neməti əgər sənə verilibsə, sən bunun şükrünü, şükrünü vermək bir şey de şükrünü verə bilməkdən ötrü onun Allahın sevib və razı qaldığı bu şəkildə istifadə etməyin lazımdır. Sənə verilən bu neməti sən Allahın sevib və razı qaldığı şəkildə istifadə edir, edirsənmi, etmirsənmi? Yox əgər sən öyrənirsənsə, bunu öz adına çıxırsansə, demək ki, sən imtahanında kəsilmisən. Hmm. Yəni sən ümidə məsələni anlamamıs Ola görə biz ola görə təkəbbür heç va bağlılanmayan bir şeydir. Yəni belə Allah Subhanahu Va Taala-ya ən belə acıq gələn xüsusiyyətlərdən biridir. Sual verim. Qohum məqəbə ilə əlaqə var ağızqallarla? Necə? Qohum məqərabamız da indi Gürcüstanda, dünyanın hər yerində hasqallar ha, var. Bəli. Təbii. Təbii. Bə. Təbii. Bən... Dindarlıq oranı nə qədər necədir hasqallarda? Hə, çox yaxşı bir sualdır əslində. <laughs> yəni mən Azərbaycanda belə deyək, həyatımın davamında belə deyək, Qazaxıstanda anıl oldum, müəyyən qədər yaşadıq, amma Azərbaycana gəlməyimə peşmanam mı? Yəni mən Hı. birinci oradan gərim söhbətə, ondan sonra suala cavab verəcəyəm inşallah. Əh, e, xeyr, get deyən peşman deyiləm. Və əksinə, yəni oturub durub Allah həm deyirəm ki, mən bura gəlmişəm. Çünki, e, məsələn, Qazaxstana baxsaq, ən çox oradan misal verə bilərəm ki, yoraq vaqeəni bilirəm mən. Ya Rusiyanı özünə də vaqeəni bilirəm, Rusiyada qohumlar var. Məsələn, oralara baxsan, əgər orada e, ki, bizim qohumlarımızdan mən heç bir adamı tanımıram ki yəni bu adam Allaha təslim olaraq yaşasın. Səbəb odur ki, ordakı həyat tərzi tamamilə başqa cürdü. Yəni insanlar tamamilə başqa şeylərə görə bir-birinə dəyər verirlər. Ondan sonra Allahın sözü açıq-aydın danışılmır. Bu cür insanların sayı azdır. Və sahir. Müxtəlif səbəblər var, hamsını demək istəmirəm, amma Azərbaycan da hər halda o baxımdan çox daha yaxşıdır. Üstəlik, yəni mən düşünürəm ki, əgər Azərbaycana gəlməsəydim Yəni hazırki mən olmazdım. Yəni gəlməsən heç bir tərətməli olmadı bilmirəm. Yəni digər da, tə, yəni digər geyifti. Yəni digər tərəfdən ondan da ziyadə məsələn Azərbaycanda bir mentalitet var. Düzdür onu yavaş-yavaş aşındırırlar, amma Azərbaycanlı mentalitet var ki, sən çox azmağa qoymur. Hmm. Yəni insan bir yerlərə gedirsən, gedə bilirsən ancaq azğınlıqda. Yəni müəyyən yerlərdə bir ə, bir ictimai bir qınaq, ictimai bir təzyiq sənin müəyyən fahiş və əxlaqsız həyat tərzi yaşamğa aşmaqma məna olur. Hmm. Ondan dolayıdır məsəl üçün sən baxmayaraq ki bu, bu, bu cahildir, içərisində yanlış şeylər də var, amma bir şey var, bir təz bir çərçivə var. Yəni o çərçivə səni salır və o da səni sapmağa qoymur. Amma məsələn Qazaxstan və Rusiyada bu çərçivə yoxdur. yoxdur. Hmm. Çərçivə var, yəni çox genişdir bu çərçivələr. Amma yer orada yəni çox uzun məsafələ qətirəmək olur. Bəs yaxşı, biraz daralşdırsaq, ana ata, xala, bibi, əmi Nə tərdə durum, indidən söhbət gedir. <coughs> Bir keçmişə gedəcəyik. İndiki durumda Ərhəmlə, yəni mənim ə, ailəmdə, deməli ki ifadə etmək, deməli ki yox, ümumiyyətlə ifadə etmək yoxdur. Ailə dediyim, yəni öz evli olduğum ailədən ins söhbət getmir. Ümumən, yəni atamın, atam və qardaşlarım və sair yoxdur yəni. Hamsı Ərhəmlə ibadət aheldi. Qaldı ki, əmi, dayı və sair biraz vəziyyət orada Hı -hı. Yəni o nisbət çox aşağıdır. Orta statistik Azərbaycanını tamla demə, yəni yani hardasa hə. Hmm. Çox azdır yəni. Bəs, yani. bəs yaxşı, sən artıq özünü dərk eləməyə başlayanda təzə indi ə, 10 yaşından yuxarı götürək də, 14, 12, 13 yaşdır. İndi sən desəm ki, Doğulanda Qazaxstanda necə idi durum dini bunu bilmirəm xatırlayarsanmı və ya Azərbaycan köçəndə burda nə təri idi e, az ananın atanın və ya ailəvin durumu da yəni dini o durumu Aha. və sonradan yəni bu proses necəri davam elədi də yəni biz Azərbaycana gəldikdən sonra ordakı durum yəni bildiyiniz kimi yəni Sovet dövründən çıxmış insanlar idi yəni o, <laughs> o, uşaqlıq xatırlamırsan ki? Yox, xatırlayıram. Mən yaddaşım çox keçmişdir. Neçə ya neçə yaşında bura gəldin Azərbaycana? Mən Azərbaycan gənə 4 4 yaşım var indi. Döv, şey. də 10 xatirisan 4 yaş. Amma yana ora ilə əlaqəti itməmişdi. Ora ilə əlaqəsi yoxdur. Bu gün də ora ilə əlaqə var və yəni, vaqiətdən xəbərdaram orada. Amma sırf ora ilə söhbət bizim ailədən gedirsə, ə, məsələn, bizim mənim valideynlərim və o məndə yaxın ətraf və qohumaqıb hansılarla gediş-gəliş var idi, yaxın münasibət var idi. Yə, bunlar, yəni 3 aşağı, 5 yuxarı hər ölkədə eynidir, yəni. Hazırçınki hamı Sovet hakimiyyəti altında çıxmışdı. Yəni bu Quranın qadağan olunluğu bir ölkədə, yəni hansı dindən və ya bütün dünya görürsünüz övəgilər. Təbii ki, hamma yəni bir Allah təsəvvürü belə yanlış idi. Yəni Allah haşa, yəni bu astagfirullah alayısınaraq deyirəm. Yəni Allah deyəndə belə gözlərin qarşısında bir nurani qoca kişi canlanırdı. Yəni təsəvvür elə bu dərəcə insanlar cahil idi. Və biz Azərbaycana gələndən sonra, yəni icazə versə danışmayaram, çünki sual biraz Həqəqli sual olduğu üçün, yəni siz 10-12 yaşlardan sual verdiniz. Sənin sənin böyüdüyün mühiti mən istəyirəm təsvir edim. Hə, tamam, mən ora gedirəm. Yəni 10-12 yaşlardan danışım, mən daha keçmişə getmək istəyirəm. Çünki bunun tarixçəsi biraz daha keçmişdən başlayır. E, yəni biz Azərbaycana gələndə mən təqribən 6 yaşımdaydım. Anam iş yerindən nəsa bir kitabça gətirmişdi verə. Yəni din anlayışı bizdə çox aşağı bir səviyyədə. Yəni təsəvvür edin, yəni Bizim ailə belə bir şey eləməyib, amma məsələn qohum əqrabalar, belə bir şeylər və yaxın tanışlardan və s. belə bir davranış tərzi hətta var idi. Yəni təsadüfən təs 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 Sovet dövründə, yəni Qurban Kəsəb araqla çənlər var idi, yəni bunu. Yəni o dərəcədə insanlar cahil idilər. O bizim cəmiyyətdə də var idi. Hə, əsələri, var idi, var ya. Yəni, yəni. hə, elə <laughs> şeylər olurdu. Ə məsələn anam şəhərdən bilmirəm kimisə vermişdi, yə haradan əldə eləmişdi. Bir kitab gətmişdi. Kitabın adı 101 hədis idi. <laughs> yəni belə bir orta orta ölçülü bir kitabçaydı. İncəli idi. Mən səhv hatırlamıramsa 92-ci il idi. Mənim 6 yaşım var idi onda. Ya yəni, haşiyəciyəm. O dövrdə İslam üçün çalışanlara burdan rəhmət oxuyuruq. Çünki hə. 90-cı, 91-ci illərdə kirilcə islami kitablar bizdə bəziləri var, kiçik kitablar da. Həqiqətən Hı -hı. Allah razı olsun. Bəli. Yəni o kitabça gəlib çıxmışdı hardansa bizim evə. Kiril əlifbasına yazılmış. Deməli kitabçan iş tərtib olunub. 101 hədisin içərisində doğrudan da 101 hədis var. Və ərəbcə mətnidir. Özü hərəkətsiz bir şəkildə yazılmış ərəbcə mətnidir və altından da ə, Azərbaycan dilə tərcüməsi. Allah Allah. Yəni nəzərəm Allah razı olsun ki, biz Azərbaycan dilini biz kitab dilini bilmirdik. Yəni biz bura gələndə başa düşmürdük. O da kimsə ləhcə ilə danışanda da başa düşmürdük. Yəni Şamaxıya gəlmişdik. Şamaxı wala başa düşmürdük. Nə deyirlər çox vaxt. O dərad yavaş-yavaş adaptasiya olduq. Yəni, Bu gün də özündə də məsələn bəzi ucuqa ucuqa yerlərdən bir insan gəlib məndən Azərbaycan dilində ləhcə ilə danışır. Mən başa düşə bilmirəm. Hələ də o, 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 o yəni o boyutlara qədər bir şey olmur. Bir adaptasiyaya gətməyib ə kitab gətirdilər. Mən balaca olduğum üçün dil götürmə qabiliyyətim çox yüksək səviyyədədir. Yəni ona görə də mən dilşünaslıq ixtisasını ona görə seçdim. Azərbaycan dilini oxuyurdum. Yəni niyyətim onları əzbərləmək və hədisləri əzbərləmək deyildi. Sadəcə xoşum gəldiyi oxuyurdum. Bəcə, çox da başa düşmürdüm nə yazılıb orada. Yəni bu Allah Subhanahu və Taala insan içərisinə yerləşdirdiyi bir fitrətdir ki, sən onu da doğru çəkirsən. Mən bunları oxuyurdum, oxuyurdum, oxuyurdum. Yeri gəlməmişəm. 4 yaşımda olanda iki dildə oxuyub yaza bilirdim. Yəni bu da bir faktor olaraq deyim. Çünki maraqlı gələ bilər ki, məsələn, 6 6 yaşında bu necə oxuyurmuş oları? Ə hmm. Rusca bir də Rusya və Azərbaycan dili. Yani i̇ki dildə oxumağı öyrəndim, oxumağı və yazmağı. Amma bu da xüsusi bir kursa falandı, yokuydu, yani, bir da yani, baxıp, falan şeylerdə, yani, bax, <laughs> yazmağı da getmədim. O kurs artıq yox idi. Yəni elə bir anlaşlar da yox idi. Sıfırdan maraqla, yəni kitaba baxıb köçürmək falan, belə şeylərlə, yəni əlifba yazmağı, yazmaq da öyrənmişdim. Təbii evdə biraz böyük qardaşım da kömələmişdi. Yəni bunları az oxudum. O qədər çox oxudum ki, avtomatik yaddaşımda qaldı. Yəni yaddaşım çox güclüdür. Yəni oralara da gələcəm inşallah. Yadımda qaldı. Və bir gün hə bu hərisləri də oxuyurdum mənim şəhərdə. Gəlirdim o deyirdim, gedirdim, deyirdim, amma eşidirdim onu. Sonra təkrarlayırdız günərsində. Yox, təkrarlamaq babından deyil. Yəni özümü göstərməyə çalışırdım ki, vaidi nə vaşam mən bilirəm, yəni. Sonra bir gün atam ana oturmuşdu. Atam ana dinləniş ilə heç bir əlaqətdə yoxdu. Amma inanırlar da. Yani. Amma amma inanc var. Hə, inanc Değil var. Məsəl üçün atamda biraz daha zəyfi idi. Anam məsəl üçün Allah deyəndə qorxurdu, yəni belə bir şey var idi, yəni yanaşması var idi. E, amma Quran Quran ömründə Quran görməyiblər. Yəni e, o arasına da gələcəmiş Allah. Deməli bunu bir gün valideynləmə yand dedim ki, "Bəs ay kaşma bu ərəbcəni də oxuya bilsəydim." <laughs> belə bir söz işlətdim. Bu söz tutdu. Xüsusən də anamı tutdu. Və getdi gəldi təkid etdi atmama ki, bunu necə eləmək lazımdır. Və ə, qonşu kənddə Ə Türken Diyanət Vakfının bir mədrəsəsi var idi. Şimal, hə, gəriv açmışdılar orada. Eee və məəmmətə yarmışdı ki, bir tür türk hoca var gəriv ora dərs verir falan. Cidləki, ə dilləki yaxşı onda aparıq qoyaq ora. Sadəcə məsafə çox uzaq olduğu üçün mən də çox balaca idim. Yəni hə, 6 yaşımdaydım. Kənd uşaqları da biraz çox aqressiv uşaqlar idi. Ə <laughs> yolda sataşırdılar, dava-dalaş olurdu. Ə ona görə mən böyük qardaşım da mənə qoşdular və biz ikimiz getdik ki, 11 yaş məni şey can gönülün formasına mənə gəldi. O da oxuyurdu. Amma çox zəif oxuyurdu o, yəni on deyim. Eee, getdi ora və orada biz ən beləcə dini formal təhsili orada aldım yəni. Çox e, bir təməl belə anlayışlar, təməl e, biliklər. Orada məsəl Quranı üzündən təcvidlə oxumaq, yə, təcvidlə bir yerdə oxumaq, ondan sonra e, Quran əzbəri müəyyən qədər Ondan sonra, eee, və etiqad, ondan sonra fiki məsələlər bəzi. Yəni bu kimi şeyləri öyrəndik. Yəni təbii bir dini bilgiler falan. Bunları öyrəndik. Eee, və 9 yaşında olanda artıq şey adam, oradan diplomu aldım. Və bu dediyim məsələlərdən imtahan verərək. Yəni, ən Hüseynət canı əzbərdən topladım. Çünki səgə yadlaşım çox güclüdür. Yəni bu səbəbdən dolayı 11 yaşımda idim. 97-ci idi. Səfənamıramsa 97-ci il idi, ha. Hə. 11 yaşında idim. Ə, deməli Şəki İslam mədrəsəsində, rei şey var, hafizi kursu var idi. Əm. Mənim bir müəllimim var idi. Artıq neçənci mənim hocaım idi o. Yəni belə test birə gəlib gəlirlər, Hı. dəyişirdilər. O məsələni gördü ki, bəs bunu ora göndərək hafiz olsun. Mən də getdim ora. Orda biraz mənə ədalətsiz davrandılar sözün açığı. Getdim yol yorğun idim, atamla gəlmişəm. Yəni Şamaxı ara Şəki hara. Uzaq bir məsafədir. Özüm də biraz da xəstələnmişəm. Biz uşaq. Bir adam əvvəl baş xəstələmişəm. Yəni, Yolu yol da qaytara-qaytara keçmişəm qaytara, onun. Orda yatılı, yatılı idi ora. Ha, hə, yatılı idi ha. Get gedən kimi, içəri girən kimi, hə, hocağın adını çəkmirəm hamı <gülüyor> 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 da, hamı tanıyır onu. Allah ona rəhmət eləsin, vəfat edib. Amin. Çox da sərt də kişi idi, adam baxanda dizləri əsirdi yanında. Yəni. Məndə vacib uşağam, 11 yaşım var. Deməli, içəri girən kimi, ə, ə, salamu, alaykum, salam, vələykum salam, salam, niyə gəlmisiniz? Və uşaq uşaq burada yəni hafiz kursuna yazdırmaq istəyirik. Al tamam, al bu musafı, aç. Yəni rast gələ bir, yəni təsərrüf təsərrüfə qovana çıxsa, onu azbərləyirsən də. Açdım belə Enfal surasının, eee, Enfal surasının birinci səhifəsinə düşdü. Yesəluneka anil enfal qul enfalillahi ve'r-rasul. Həman səhifə düşdü. Mən onu azbər bilmirdim o vaxtda. Dildilər ki, dedi ki, "Vəsə, get azbərlə bunu gəl." Özünə də qeyd elədi ki, "Falan səhifəni azbərlə danışılacaq." Bir saatda ezberləməsan bir dənə səhifə. Səh o. Oh. Yəni atam da belə şərhə qaldı. Yəni belə pis, vəzi, pis vəziyyətdə qaldı ki, yol yorğundur, bu başı işləmir ümumiyyətlə. Adını sorursan səft deyəcək. <laughs> yəni bunu hara göndərsən o gedəcək ezbərləsin. Getdim <laughs> mən ezbərləyə bilmədim təbii olaraq. Yəni bir də bir ay ezbərləyə bilmədim. Çünki o, o vəziyyətdə deyildim ki, onu ezbərləyim. Gəldi, "Yox, buna hafiz olmasa gelmə burda." Ah, qardaş, uzar yol gəlməyə bir eləmir. Qoyumsam ki, övür dincələy. <laughs> Ondan sonra sabah imtahan alar. Siz siz verdilər. Sabah imtahan alar. Yo, yo, yo. <laughs> sabah imtahan alarsınız. Yaxşı, ikinci şans verirəm. Yəni şans vermədiyimdə daha da yorğunam artıq. Yəni getdim bir azbərləyə bilmədim. Amma səs yo bundan hoca olmaz. Üstə i̇şte daha doğrusu şey, hafiz olmaz. Başsa dil ağızı ora bura yox. Çox sərt adam idi. Yəni bir, bir söz deyilsə sərt idi. Yəni çox sərt idi. Onun imtahanları həmişə hamı həm, kəslirdi. Yaşlı kişi idi deyə qızlardan imtahanı həmişə həm, o alırdı. Hmm. Ya yaşlı idi deyə onu uyğun görürdülər ora. Bütün qızlar ona ağlayıqla -ağla çıxırdılar. <laughs> Heç kim danına keçmirdi. Ə <laughs> deməli dedi ya dedi yaxşı onda biz qayıdıb gedərik amma getmədik. Orda mən şeyin mədrasanın həyətində hərləndik ora bura. Bir Ali Hoca var idi, onu adı çəkim çünki yaxşılığı deyib. Ee, Ali Hoca var idi Gəncədə, nisbətən 30-la yaşlarında biri idi. Türkdü? Hə. Ha. Hmm. Soyadı hamı türküdür. So so yəni orada Azərbaycanlı hoca yox idi o vaxt. Soyismi nə idi? Xatırlamıram. Ali Çinar, Ali Çinar birdən bilirik. Ali Çinar ola bilərdi. Hə. Gənc vaxtları idi. Amma tam amma xatırlamıram hmm. soyadı nə idi. Yəni tam ola bilsin ki, odur. Hmm. Əh, adam ona yaxınlaşdı. Başının yüzü yolda adam oxşayır. Hə, dedi ki, "Bəs uşaq gətirmişəm." Yəni Hoca dedi ki, və sən hal hafız olmal, amma doğru yanaşmır də məsələdir. Az uşaq yorğundur, xəstədir, imkan ver biz dincəsin, özünə gəlsin. Sonra dedi, ə, tamam, yaxşı. O da bu gecə qalın burada. Sabah mən özüm şəxsən imtahanına götürərəm də. De. Dedi, yaxşı. Və növbəti gün imtahan aldı və keçdim mə. Ənfel sonrası deyildi, başqa bir şey suraydı. Eee, keçdim və amma atam uyğun görmədi. Yəni dedi ki, bu fikir də fikirdir, dəyişsə sonra. Çünki orada qalanda dünyəvi təhsildən qalırsan. Yəni hmm. orada məktəbə gedə-getmirsən. Yəni 2 il orada qalmalısan hafizə etmək üçün. Və nəse fikrim dəyişdi, və mühit xoşuna gəlmədi. Yox, biz yəni Aha. biz fikirləşək sizə xəbər eləyirik, onunla getdik yəni də bir də gəlmədik. Və gəldik bu. Mən yox, indi birazdan danışacağım məsələ, məsələdən dolayı mən Allah həmd eləyirəm ki, mən orada qalmadım. Hmm. Çünki haqqını verməyəcəydim. Yəni, hmm. Birazdan danışacağam inşallah bu barədə. Heç şey deyil. Ha, hə, buyurun. Bu Birinci e, nüanslar var da burada. Eee, hmm. ananın, ananın xırdə bir nüansən desən ki, bu ərəb zəni bilsəydi, o ananın o nüansa toxunması ki, hə. bəs şey bəy, bu uşağı göndərək, Ərəb Əbdülrəhman bəy, sən bu uşaq. Yəni o qədər uşaq o qədər şey danışır, 3 yaşınız var idi onda siz. 6. 6. Yəni 6 yaşda bir üç, uşağın sözünü ana niyə didiyalsın ki, özdə ərəb dil öyrənmək. Ana, Allah hər yandan razı olsun yaşayırsa Allah ömür versin. Yaşırayım. E, Allah onu daha da əməllərini salih əməllərini artsın və cənnətdən nəsib eləsin Allah təala. He. Və həm o ananın ordakı o şeyi, sonra və elə elə bir ki Allah elə bir şərait qurub, şü tək getmirsən. Mütləq qardaşı da aparmarsan. Elə bir ki Allah qardaşını da ora səbiyincə o qardaşın da oxusun da. Bir də atavın Dizincə ata dinlə əlaqəsi yox idi. Amma onun sonra şazadan çomaqdan vurub şəhriyə gedib ki, özün səbir edib ki, oğlum qutur. Hələ gözləyir. Hə imtahanından keçsə. Birinci o hocadan sonra dedi ki, şəhriyə gedib dalayanlı. Yox, 6 ayaqdır uşağı ata düşsün yanına, şəhirdən apardı, çomaqdan vurub şəhriyə ki, bu uşaq ərəb dinindən sevəcək. Şey yəni Allah razı olsun. Yox, ərəb dilinə yox, hafizliyə. Hafizlik olsun da, hafiz. Hə ha, ondan sonra yəni sonra sıradan bir həyatı, yəni Amma bir şey oldu yani mən orada oxuyandan sonra bir onu da qeyd edirəm ki, yani bir uşaq olaraq fərqli bir uşaq idim. Yəni baxırdım ki, mən, mən həm yaşıdlarımla dostluq edəmirdim birincisi. Çünki uşaq kimi baxırdım onlara. Daha çox özündən böylərlə də otururdum, vururdum. Yəni ən az məndən 4 peşək böyük olmalı idi ki, onunla dostluq edeyim. Yəni, hətta düşmən düşmə, düşmənlə kim davul alışım da elələrlə ilə idi. Yəni, yəni <laughs> öz yaşıdlarıma uşaq kimi baxırdım onda da ola biraz bir fərqli xüsusiyyətləri vardı. Bu diqqətnə diqqət çəkirdi. Yəni ki, bu uşaq niyə digər uşaqlarla qoşulmur? Hı. Bu uşaq niyə orada tək oturur? Bu uşaq niyə seçirədi. bunlar hamı burada uşaqlar dalaşırlar, boğuşurlar, qaçırlar, burada oturub nə oxuyur? Yəni bu çox belə qəribə bir xüsusiyyətləri var idi və mən çox düşünürdüm. Yəni insan var bir yerdə oturan da mən orada yox idim. Yəni gedib ya otaqda tək otururdum, ya çölə çıxırdım, ya dasa bir, nəsə, bir özümlə baş başa qalmağı çox xoşlayırdım yani. Və vaxt nəsə oxuyub, nəyinsə üzərində düşünürəm. Bəzən gəbələ şey danışırdım ki, amma bir qərbə baxır ki, bu uşaq dəli olub, nə də danışır. Bu. <laughs> yəni bunun yaxşı tərəfləri olsa da, bir tərəfinə yaxşı kimi görünür, amma məndə bəzi pis meyllərə yol açdı. Müəyyən şeyləri sorğulamağa başladım. Məsələn, təxminən 12-13 yaşlarımda xüsusən də olanda daha bu məsələ biraz yoğunlaşdı. Bəzi şeylər düşmə var. Və çox belə deyək, nəgəldə oxumağa başladım. Həbələ yeri gəlmişkən 1995-ci ildə 9 yaşım var idi. Eee bizə iki dəfə Quran gəldi. Və həmin Quran içəri girəndə eee belə deyək, mən o mənzərəni heçmə unutmaram yani. Çünki Ələdiyim, mə, yəni mənim valideynlərim o yaşa çatmaqlarına rəğmən ömürlərində Quran görməmişdirlər. Yəni o vaxtı verəcək. İnsanların bir Quranla və Allahın sözü ilə irtibatı hazır kimsə öləndən öləndə molla çağırarlardı. Onda nə oxuduğu bəlli deyil, yəni. Bloknotdan bir kiril əlifbasında bir şeylər yazır, oradan da şey oxuyurdular. O yəni, özün məsələn indi hələ mol müasir mollalara qulaq asıram, əmrə o vaxtı Allah bu da nə İkin idi. İnikilərdə belə həmin, həmin <laughs> yəni, başa düşmürsən nə oxuyur? Bəli. Bəl. Quranla irtibatı ilə bu qədər idi yəni əlaqələri. Yəni ömürlərində bu belə bir mushaf görməyiblər. Bir, bir mushaf gəlsin belə bir Quran şəklində. İndiklər görüblər amma indiklər də onsuz o istifadə edə bilmirlər. Hə, hə, yəni Hə, yəni. O musaf evə gərəndə evdə bir şey oldu. Yəni bir bir duyğulanma oldu, bir göz yaşları axdı. Və ondan sonra evdəkilərin də yəni təsir, evdəkilər də təsirlə. Sən yəni, siz özünüzdə? Yox, yo, mən də özüm yox. Yo, mən uşaq idim, çox da qavramırdım bu şeyləri. E, amma mən axı dedim ki, insanların dinə atan an dinləx xəbər yoxdur, amma qəlbində o iman var ki, Allahın hmm. kitabından. Nadan duyğulanır ki? bəli və atam söz, atam o vaxta içki içirdi. Bəla yəni bir çox bir içki içən bir deyil ya məclisdən məclisə belə yəni. Normal Azərbaycan. Hə bələ normal bələ. adam kimi. Vaxta evə kimsə qonaq gələndə özünlə nəsə gətirərdi. Etiraz etməzdim buna. Amma bundan sonra artıq elə ordaca söz verdi ki, bundan sonra nə mənim özüm içki içəcəm. Nere ki icra, oturmayacağım o sözü vermedi otururdu. Ama yani evimde. Ama özü, yani, özü öz, özüm içmeyeceğim ve eve gelenlere de icazı vermeyeceğim ki ben bu şey getirsinler. Yani bu kapıdan Kur'an girdiyse buradan ha. hiç girmeyecek yani. Bu sözü bu sözü verdi orada. E, zaten daha öncelerden atmıştı. O da dinden dolayı atmamıştı. Yani, Sağlamlığa falan. Yani, 92. yılda atmış. E, yani bu bunun ya danıştım biraz şey olduğu için yani hayatımda bir iz koyduğu için ben. bunlar. Ondan sonra məsələn 10 11 12 13 bu ərəfələrdə bu yaşlarda müxtəlif növdə kitablar oxuyurdum. Bir çoxu da ateizm kitabları idi. Hmm. Və bir çox şeyləri sorğuluyurdum. Uşaq kitabları hardan alırdınız? Okulda olan atam kitabxanasında kitab var idi. Atam özü çox kitab oxuyan olub. Eee, bir çox şeyləri sorğuluyurdum. O da Sovet dövründə yazılmış kitablar idi müxtəlif hmm. müəlliflərin. Yəni belə deyim, uşaq olmağıma baxmayaraq o qəliz fəlsəfi kitabları oxuyurdum və anlayırdım. Amma məsələn məşhuru yox idi, yəni o formalaşmamışdı. Amma yəni məsələn Qurandan təsirlənmirdim. Amma ə, şey o, cü, o cü kitabları oxuyub başa düşürdüm. Məsələn, rus dilini biləndə bilirim, məsələn Dostoyevski rus yazarları yazılar, yazarlarının arasında, yazıçılar arasında ən qəliz dili olan bir müəllifdir. Yəni oxuyursan, yəni, orijinaldan oxuyanda görəcəksən, yəni, bir cümlə bir, yarım səvəndə çox tutur. <laughs> yəni elə bir uzun cümlələr var. Hətta yetkin insanlar belə onu oxuyub çətini başa düşürdülər. Mən onu 8 yaşında oxuyurdum Dostoyevski kitabını, Cinayət və Cəzanı və s. kitabları. Və atam hətta məni təcribələnirdi ki, deyirdi ki, hə, "Sən doğruna başa düşürsən bunu." deyirəm. <laughs> deyirəm, əlbəttə başa düşürəm. O başa düşməsəm nə oxuyuram? Başlayırdı mənə suallar verməyə oradan. Oradan-buradan çox baxlı suallara dolğun cavab verirəm, rej şey elirdi. Yəni sevinirdi ki, "Və hə, bu necə başa düşürlər?" Ona görə məsələn o kitabları oxuyanda məsələn ensiklopediya var idi, ateistlərin və müxtəlif fəlsəfi kitablar vardı oxuyurdum və o, o fəlsəfələr falan mənim beynimi bulandırmağa başladı və mən e, İslamı sorğulamağa başladım. Yəni daha mifologiya çox oxuyurdum, məsələn, Yunan əsatərləri və s. Ana yəni, rus dilini bilməyim də imkan verirdi ki, mən daha çox ədəbiyyata çıxışım olsun. Ondan sonra qonşu kənddə, aslında kənddə demək olmaz, böyük bir qəsəbədir. Eee, orada şey var, bir kitabxana vardı. Oraya ilə də bir əlaqəm var idi. Yəni oradan da gəlib kitablar götürdüm. Bu o qədər oxudum, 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 beynim bulanmağa başladı. Məsələn, Yunan mifologiyalarını oxudum. Ondan sonra bu ateizm kitabları da iddia edirdilər ki, təkcə İslam yox, ümmetlə din, dini mətnlər o öz əsasını qədim mifologiyadan götürür və s. Mən də bilirdim bu peyğəmbərlərin qissələrini falan. İndi hazırda Allah həmd olsun, iman etdikdən sonra ən çox sevdiyim Quranda da ən çox sevdiyim Quranun 1/3-ü qissələrdən ibarət. Ən çox sevdiyim bölmələ qissələrdir bu gün. Halbuki mə qissələrdən dolayı azma səbəblərindən biri oydu. Onlar söyləmə başladım ki, doğrudan da bu Yunan mifologiyasında da belə bir şey var. Məsələn, məsələn Nuhalesa, Nuhalesa Nuh Nuh haqqında məsəl üçün bu şeydə Çin filologiyasında buna bənzər bir hadisə var ki, bütün dünyanı su basır. <Gülüber> Özü də Yu idi adı. Nuhalesan və adına da oxşayır hardasa. O şey milləti xilas edir bəzi insanları. Bu keçmişə baxıram ki, bu Nuh haləsinin qəssəsi ilə də süstə düşür falan. Ya ola bilər ki, bunu hardansa Ha və kəllə şey. A, yəni Əli Rasulullah sallallahu əleyhi və səlləm ki, bu gün hardan isə götürə bilərsən? Uşaq edim deyə çox belə bir məlumat məlumat e, dolğunluğu da yox idi. Ki, yəni mən deyirəm ki, Əli Rasulullah bunu hardan <susur> götürəcək? Əli <Allah> Rasulullah <skrəlla> çinə getməyib. Ya o xeyr o yazarlığı yox idi və s. yəni. Bu şeylər də bu şeyləri çox fərqinə vara bilmədiyim üçün. Yəni belə deyək, insan özdə o yaşlarda yeniyetməliyin ilkin dövrləri də özünü çox ağıllı hesab elir. Yəni düşünürsən ki, mən çox ağlıyam, mən məsələni çözmüşəm, yəni. İş. Amma baxırsan ki, yəni çox şeyləri düşünə bilmirsən, çox şey, çox o boşluqları görə bilmirsən aralarda. Həm də yaşlılarınızdan da biraz səslənirdiz, oxuyurduz, elirdiz deyə. Biraz adam özgüvən yaranır. Özgüvən və təkcəbür yaranır insan. Bəli. Hə. E, ondan dolayı şey oldu. Yəni tək mifologiyadan deyil, həm də məsəl üçün bu bu gün də bu şübhələri atırlar. Məsələn, məsamaların durumuna baxırdım. O vaxtda məsələn şey vardı, müharibələr gedirdi. İraq müharibəti, İraq, İraq Afğanistan, İraq-Amerika müharibəsi, ondan sonra 1-ci müharibə, o Joe, hmm, bu Bushun Bush atası. Atası var, atası. Elə o, o da evet. Bushdur. <laughs> o dövrdə müharibə gedirdi. Bunlar xəbərlərdən atam izləyirdi, mən də göz şahid olurdum. Ondan sonra şey necə deyim? Çeçenstandakı Rusiya, Rusiyayla müharibə. Hmm. Amma ona qarşı bir münaqişənin bir başqasıdır. <laughs> o o tamamilə başqa bir tarixçədir. Yəni bu şeylərə baxırdım. Həm o müharibələr gedirdi, həm ümumiyyətlə İslam coğrafiyasında Hollywood filmlərini çox izləyirdim yeri gəlmişkən. Yəni Alan Əsbədərs o barədə də bir danışaram. O da filmlə, yəni birra Hollywood film düşkünü idim. Amerika musiqisinə, mahnalarına çox çox maraq göstərirdim. Üstəlik xüsusən də rep. Yəni ingilis dilini sorğanı öyrənməyim səbəbi sərfəqad rep olub. Yəni repi başa düşməkdən ötürü ingiliscə məyəl almışam, amma bu şəkildə şey olub. Yəni İngilistini ingil o şəkildə ordan həvəs almış. Yəni İslanc ölkələrdən baxırdım, bir normal ölkə yoxdur. Hamsında ya qırğın gedir, ya səfalətdir, ya civilsizlə geri qalmışlıqdır və məsələn və bir bəzi məsəlin o dindar insanlara baxırdım ki, o sözü sevmirəm dindar sözünü. Bəzə həvəldən dəlay. Onlara baxırdım, məsələn, onların da yanaşmaları çox bəsit və hmm. quru, necə deyim, yəni hikmətdən bir uzaq bir yanaşmalar idi. Yəni baxırsan ki, Quick and answer məsələyə həll yolu kimi bir şey deyir. Çox belə bayağı, bayağı insanı ət tökən, yəni belə öz istəyirəm fəzəlimə görə. Deyirəm, məsələn, onlar artıq önədlər, yəni bunlar bunlardan bir şey olmayacaq. Ona görə məsələn, xüsusən bu filmlər və musiqi falan, bunlar da təsir göstərir, göstərir ki, artıq ordakı həyata, o Amerika xəyalı falan bu şeylərə çox özəndim və uzaqlaşdım. Yəni Əm, hardasa bütün bu şeylərdən mənim ailəmin xəbəri yoxdu. Yəni bu, bu şeyləri hamısı öz içimdə yaşırdım. Repa maraq duymağımın səbəbi oydu ki, yəni repin tarixinə naya maraqlanmazsa hip-hop musiqisinə. Orda mə hip-hop musiqisi ortaya çıxmasa,sə qaradərlər arasında çıxmır. Afro-amerikalılar arasında bə. çıxıb bu. Onlar da nə edirlər? Sözlə diskriminasiyaya məruz qaldıqları üçün Amerikada, onlar o özlərinin etiraz səsinə bəli, replə. Bu replə ifadə edirlər. Rep nədir? Yəni şeirdi, amma ritmik şeirdi və arxında ritmlə müşayiət olunur. Yəni bu şəkildə və bunlar bunu bu şəkildə etməklə öz səslərini insanlara çatdırmağa başladılar. Hə. Çünki başqacın insanlar onlara qulaq açmırdılar. Yəni bunların dərdinə. Bu şəkildə səslərini səslərini toplumlara çatdırdılar, etiraz səslərini ucaltdılar. Yəni biz də bir insanlıq və bizim də bir heyəsiyatımız var. Az bunlar oyun oynayır. Yəni. Ona görə məsələnçi baxsanız, əgər hip-hop musiqisinin içərisində, içərisində çox söyüşlər var, vulqar sözlər var. Hı. Çünki onlar əsəblərini o şəkildə ifadə edirdilər. Yəni o daxilən o şeyləri yaşadığım üçün hardasa ə onların onların o etiraz səsi mənə çox cəlbedici gəlirdi. Mən də eyni şeyləri demək istəyirəm, amma deyə bilmirəm. Yəni ona görə o replərə qulaq asırdım və bir çoxunda əzver bilərdim. Hələ də qalıntılar var. Yəni Allah biz bağışlasın. O özənmirəm. Allah həm də olsun ki, Allah Subhanahu va taala Ona da geleceğim ama musiki necə tərk etdim. Meşhur bir hekayə hə var. O zədur bir yani şeyx. Əvvəllər şeyx olur, musiqi musiqiçi nat olur da musiqi ilə. Artıq şeyx olur, tələbələri falan bir gün yoluna çəkərkən o şeydə musiqi çalarlar. Mütləq incə məni tutdun. <laughs> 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 Yo, alhamdulillah o, o şey məndə qalmayıb. Yəni mən artıq keçmişdə sevdiyim musiqilər birdən marketa girirsən, ora bura gedirsən. Məsələn qoysan qulağına gəlib dəyəndə Məncə bu səs süydü, yəni başqa bir şey ifadə etmir. Sadəcə baş bir səs süyüdür, yəni. Dirə onu söndürsəydilər başımız ağırdı, yəni bu şəkildə. Ə e, Deməli bu mən artıq o dövrdən sonra, o, o sapma baş verəndən sonra bir ateizm və deizm arasında getgəllərim oldu. Hı -hı. Yəni ateizm mi olun, deizm mi olun? Bu da elə bir şeydi ki, yəni sonra oturub belə ha, bura ateizm mi qoydum, bura deizm mi qoydum, görəsən hansını seçəm. Belə bir şey deyil bu. E yəni insan bəzən bir şey oxuyursan, bax sonra meyllənirsən, bəzən baxsan başqa bax, şey oxusan, başqa şey meyllənirsənsə Amma bir getgərlər oldu, yəni xeyli. İkisi arasında zətdə eyni şeydir, belə baxanda. Eyni şeydir, razı almadım. Bir fərq etmir. Hə, bir fərq etmir ha. İkisi də küfrdur da. Bu da küfrdür, da küfrdür. Amma ateizm də deizm dəsa, yəni amma orada çox incən bəzi tonlar var. İkisi də küfr olsa da. Məsələn, niyəmə görə mən tam ateist olmadım heç vaxt? Çünki, yəni məxluqatı düşünəndə hmm. indi məxluqat deyirəm, o vaxt məxluqat demirdim. Məxluqatı düşünəndə baxırsan ki, bunlar öz-özünə yarana bilməz. Yəni mən düşündüyümə, mənim düşüncəmə görə, deyizmə də gələcəyəm inşallah. O, zətn o vaxtiki düşüncəmə görə, yəni ateizm heç vaxt doğru ola bilməz. Mən sadəcə olaraq müəyyən ateist fikirlər daşıyıram özümdə. Ona görə yox ki, onu həqiqətən doğru görürəm. Sadəcə ona görə ki, həcəcə yəni bəzi suallara cavab tapa mamışam. Yəni hələ ki bu mövqeydə gözləyirəm, yəni belə bir şeydir. Bu bəlkə də agnostik də demək olar buna. Bir qarışıq bir vəziyyətdir. Ə ona görə mə tam da o vaxt Allahın inkar eləyə bilmirdim, yəni varlığını inkar eləyə bilmirdim. Hətta yadıma gəlir, 10-cu sinifdə oxuyurdum. İl olaraq deyim, daha maraqlı olsun. 2000 2002 yoxsa 2003 idi? Tam xatırlamıram. 9-a 10-da oxuyurdum, yəni bu yaşlarda idim. Bir şeir yazdım. Dərsmə varaq göstərmirdim. Yerdə dərsə otururdum, amma dərsə qulaq asmırdım. Oturdum arxada, özüm üçün öz işlərimi görürdüm. <laughs> öz kitab oxuyurdum, nəmə seyirirdim. Hətta şikayətlər yərirdə və ki, bu şey eləmir yani. <laughs> Bizə qulaq asmır. Ə, <laughs> oturub otmuşdum arxada bir şeir yazdım. Çox çox uzun bir şeir idi. Yəni harda bir yarım payıma qədər bir şey idi. Məs məsnəvi formasında. Azərbaycan sektırımda oxumuşam, orta məktəb, universitetdə rus sektırımda oxumuşam. Ə Məsələn, forması uzun bir şeir yazdım. Şeirin mətnəsi nədir? Dünərə qədər əzbərlirdim, bu gün unutmuşam. Ə, şey şeirin mətnəsi nədir? Şeirin mətnəsi odur ki, bir şey olur, bir abid bir insan olur. Əlinə təyin dünyadan üzmüş bir abid insan olur. Yəni bunu attest olaraq yazmışam. <laughs> bir abid bir insan olur və bu bu bucur həyatdan bezər. Bucurlar baxır ki, insanlar bunu təcrübə edirlər, dünyada qəribdir. Həm öz kəfindədir, öz həyatını yaşayır. Yəni mən dəlik kimi düşmüşəm o otağa, buna həyatımı yaşayıram. Dünya bunu sıxır, dünyanın bəz bərbəzəyinə aldanır və azır. Azır deyəndə o vaxtki terminologiyaya görə mən amma azmaq demirdim. Haqqı tapır. <laughs> və çıxır insanlar arasından və yəni yaşayır özü üçün bir həyat. Axırda bu elə bir vəziyyətə gəlir ki, onun həyatı kumarxanalarda keçir, içki salonlarında keçir. Və bir gün meyxanadan gələndə, e, meyxana, yəni o içki hmm. məclisindən hmm. birindən, gələndə sərxoş bir vəziyyətdə ölüm mələyi onun qarşısına çıxır. Ə, adaddırsa hə, bu nöqtəyə qədər gələndə, bu nöqtəyə yəni şairin mən fikirləşirəm ki, mən bunu necə yazım? Yəni bunda bunda mədənç müəyyən bir ibret görürəm. Çünki o get-gellər mənə çox şeylər deyir bu gün, yəni oturub o fikirləşəndə. Ə, e, indi bu insan məsələn ölüb gedəcək və torpağa qarışacaq, yox olub gedəcək, yəni böyle bir şey mi yazım? Ha, bakıram çok mənası çıxır. bu, böyle, bu, bu ne epilogdur yani böyle. E, Fikirleştirelim ki bir ölüm meleği gelicek buna. Bunu canlı alacak, cehenneme aparacak <laughs> falan. Kino'ya senaryo yazır. Action, action edemezsin. Action, Yani bunu deylesem bu benim... Ben buna inanmıyorum bak. Yani bunu necə yazabilirim? Və nəticədə oturdum, oturduq fikirləşdim. Görəmə mən iki şey arasında get-gəl eləyirəm də. <laughs> Subhanəlla, yəni insanın mən o Ərəf surəsi 172, 174-cü ayələri, indi burada onları tam da deyə bilməyəcəm. E, nəyə görə deyə bilməyəcəm? Biraz uzanacaq yəni o mövzulara girsəm. Amma yəni burdan izləyicilər də, izləyicilərə tövsiyəm odur ki, 172, 173 və 174-cü ayələri oxusunlar Ərəf surəsindən. Ola bilər mənim nə dediyimi anlayacaqlar. Çünki burada belə deyim ki, yəni Allah subhanə və təala insanın eee fitrətinə, onun yaradılışına bir təvhid inancı yerləşdirib. Yəni tək ilaha ibadət etməyə ehtiyac qoyub, yəni. Və sən nə qədər ondan uzaqlaşmağa çalışsan, yəni dünyəvi o müəyyən təsirlər və dünyəvi amillər insana təsir göstərə bilər, məsələn, müəyyən qədər ondan uzaqlaşdıra bilər. Amma o sənin yenə də dünyəyində var. Məsələn, bunu Von İçin Obo əsərini oxuyun, oxumayın, yəni vaxt itkisidir. Amma oxumuşam vaxtında bilirəm onu. Yəni orada iki o insan ki, hansı xristianlığı, xristianlığa küfr edir, çıxır, gedir, ondan sonra ateist olur, gəlir, onu həbs eləyirlər. Və bunun edam cəzası çıxıb. Edam hökmü çıxıb bunun. İtaliyada bu adam inqilabçıdır. Bunun edam hökmü çıxıb. Və bu və bunu həbs ediblər, səhər çıxadıb, onu edam edəcəklər. Guillotinə gedəcək. Və bunun amma dostları var, hansı inqilabçı yoldaşları. Bunlar müəyyən şəkil formada, hansı bir formada bundan əlaqəyə giriblər və bunlar söz verə bilər ki, sən buna bunu, bunu bunu elə Və biz onu ondan xilas edəcəyiz zindandan. Səhərə qədər qalmayacaqsan orada. Və bunun bir dəmirkəsəni olur. Dəmirkəsən də götürür o şeyləri kəsər. Hmm. Nə deyirlər o Azərbaycanca? Eee, <laughs> qafası. <qəfəsi. gülüyor> qafası, hə, yəni qafasının şeylərini kəsir. Onu kəsəndə ə, çox yavaş deməliydi. Orada da gözdəçi var arxadan. Onun da ayaq səslərini eşidir, gedir, gəlir, gedir, gəlir. İndi siz təsəvvür edin, bu nə stress yaşayır orada. Yəni əməli başdı tər tökür. Yəni tutsa var, tutsa var, bu sabah yadama gələcək. Yəni tam başlığı şans, son şansdır. Yəni həyat ölümdirin məsələsidir. E, və bu situasiyada bu nəyindir? Bu situasiyada bu ateist də özün ödə dibinə kimi ateistdir. Yəni adam həyatını buna qoyub. Yəni Xristianlığa nifrət etdiyi üçün, zətfə Xristianlıqdan küfr etməsinin də bir səbəbi var. Xristiandan küfr etməsi də doğrudan da belə inandığına görə deyil. O ayrı bir mövzudur. O adam onu kəsəndə başlayır. Deyir ki, mən necəyəm? Mən bu yerə bir vəziyyətdəyəm ki, burada mənə heç kim kömək edə bilmir. Və başlayır orada, başlayır Allah'a dua eləməyə. Yəni o zaman Allah inancım bizimki fərqli olur. Yəni tanrı deyə, amma bir ali bir güvəyə ehtiyacın olur insan həmin anda. O başlayır dua etməyə. Yəni eyni şey mənim də başıma gəldi. Bu situasiyada o şəhərdən danışırdım əslində. Orda fitrətim məni təhrik elədi. Nəyə? Təhrik elədi. Bunu ölüm ələyə gəldi və onu canlı aldı və onu cəhənnəmə apardı. O kısmı. Ve orada Ölüm Meleği'ne bir diyalog da orada yazmıştım. Ölüm Meleği'nce bir diyalog kurur. Ben o şeiri atam okuyana da atam. Dedik ki sen yalan danışsan. Bu Nizami Genç evinin o Öz şiiri çıxırsan. <laughs> değil. Öz adıma çıkırsan. İtip batıb yani. İti, yani. <laughs> bir de bir dəftərə yazmıştım. Ezber bilirdim ama. Unutmuşum. Unutmuşum yani. Çok 2-3 yıl bundan evvel unutmuşum yani. O evet. vakıta kadar yadımdaydım. Ee, sebep ne oldu ki? Ben onu o şekilde bitirdim. Yani öz inancı, öz, öz evet. özümün inanmadığım bir şeyi yazdım yani. Sebep oldu ki e, Düşündüm ki, Ali rədiyallahu anın sözü yamaq düşdü. Çünki mən dinə cahil değildim. Çünki dini bir təhsilim var idi. Bilirdim nə var nə yox. Yəni o qədər namaz qılanlar var idilər, özündən Quran oxuya bilmirdilər. Mən o Allahın yanında təcvidlə Quran oxuyanda məhəmmədə qala, sən niyə namaz qılmırsan? Yəni niyəsən belə deyirsən? Mən deyəm məsələ təkcə namaz qılmaqdan ibarət deyil, yəni namaz qılmamışdan öncəki mərhələlər var ki, mənə o problemləri çözməliyəm, yəni. Və hmm. <laughs> siz necə namaz qılırsınız, mən bilmirəm. Siz heç nə bilmirsiniz ümidlə. Yəni Allahın dinindən heç nə bilmirsiniz. Nə namalıqlırsan mən başa düşmürəm yəni ümumiyyətlə. Yəni sizin namaza vadar edən şey nədir? Yəni sadə vərdişdir? Bəli. Ben... <laughs> yəni orada onu yazan Ali Rəza Ləvhənnın səhv xatırlam sal Allah məni bağışlasın amma məncə onun sözüdür. Bir äh e, axirətə iman etməyin birisindən bir e, münaqərəsi olur. Axirətə iman etməyə buna deyir ki, "Desənsə bu qədər ibadat edirsən, bu qədər e, bədəl ödəyirsən Allahın dini üçün, sən də bilirsən ki, axirət var." Hı -hı. Yəni Kim buna göre bu kadar. Yani onu hiç kim bilmiyor. Oraya gidip gelen olmuyor yani. Ayrı radiyalar ona, ona çok güzel cevap veriyor. Diyor ki, yani mən eğer e, özümü dinine, yani İslam'a şey eləmişəmsə, e, həsr eləmişəmsə, mən ne itirirəm ki? Hmm. Ben Mən də sən kimi ben mən də sən kimi içirəm, mən də sən kimi qadınlarla evlənirəm, de mən də gecələr yatıram. Yani, mən səndən, səndən, şey səndən, var ki? Yani? Amma ki o, o yani ölərəm. Ya əgər ya əgər ya əgər axirat olmasa, doğrudan da sən deyən fərz edək ki sən düz deyirsən. Ola mən nə itirirəm ki? Yox əgər axirat varsa, onda deyir vəsənin halına. Hə. Yəni o söz o söz məni həmin o şeiri yazarkən o söz mə ağlıma gəldi ki, birdən axirat olar. Mən bu şeirə görənə cavab verəcəm. Və o situasiyada dedim ki, ev yox, amma buna inanmıram, amma bunu birə yazacağam. Yəni ən azından bu axirat olsa, bu mənim xeyrimə bir şey çıxar burdan. O vaxtki məntiqlə. Am yani bela maraqlı bir hadis olmuşdu. Hə. Dedin şey, deyim, şey ki, orada əgər mən bura yazsam ki, e, nə yazsam mənası olur? Yəni bir yazsam öldür. Yəni öldü torpağa qarşı çıxdı yani. getdi. Mən yani, maraqsızdır, mənasızdır. Maraqsızdı, maraqsızdı. Sən action, <laughs> olayım, <ben>. action <gülüyor> <deyim>. <gülüyor> və olmursan. Və mən o düzüm cümləlik gəldi danışdırıb. Bu, e, sən sən özün mənasız gördüyün bir bir həyat qurmaq istəsən, amma biri mənasızdır, bir mənalıdır. Bəli. Allah mənasız bir həyat qurar? Yəni mənasız dediyim bir şey yox. Təbii ki, hə. ki, öldün, getdin, bitdi, getdi. Zaten Bə? o fikirlər. Mən həyatda məna qatmaq, inanc, axirət həyatı məna qatır. Dediyin kimi. Yoxsa əksin oğluyənə. Yəni. <laughs> yəni o, ə, sən dediyin məsələ çox gözəl yerində bir şey dedin. Yəni necə oldu ki, mən müsəlman oldum? Yəni artıq o ə, o mərhələ tamamilə başqa bir mövzudur. Ə, daha sonrakı illərdə artıq belə deyim, ə, 17-18 və tələbəlik illərimizin ilk illəri. Tələbəlikdə məsalan mən mən 4 4-cü kursa oxuyarkən iman etdim. O vaxta qədər ancaq araşdırma içərisində idim. Beynim bulanıq bir vəziyyətdə idi. 4-cü kursda da oxuyanda mən 2007-ci ilin sonları idi ki, mən artıq özümü məsələn isərməyə başladım. Ə, yəni vəziyyət necə biri, bir bir şey idi. Çox yorulmuşdum. Yəni mən baxırdım insanlara əsərafma, hər hansısa tələbəlik vaxtı. Baxırdım insanlara, insanlar çox rahat yaşayırlar. Yəni baxsan deyillər, gülürlər. Hansı zarafatlar bunlara gülməli gəlir? Mənə gülməri gəlməyən şəxsəm. Hansı zarafatlar bunlara gülməli gəlir? Nə bilim, gediblər kinoya baxırlar, ondan ləzzət alırlar. <laughs> Nə bilim, hansı bir qızla tanış olurlar, bundan həyəcan həyəcan keçirirlər bundan ki, o şeydir yəni. Amma bunun nə anlam var ki? Yəni də mənası var. Yəni tamam bu qızla tanış oldun, getdiz bulvarda gəziz eləciz falan. Yəni sən bunu artıq evlənməyəcəksən. Bir ciddi bir fikrin yoxdur. Amma yəni, aydan da ki fikirdir, fikri yoxdur. Yəni sən duruşundan bilirəm. Yəni, nə la var ki? Yəni bunlar niyə edirsiniz ki ümumiyyətlə? Yəni necə bunlardan həz ala bilirsiz? Axı sən bilmirsən dünyanıya gəlməsən. Yəni mən bunu tapmaq istəyirəm. Ona görə amma insanlar da baxıram, bir daxilən bir hər hansısa bir özəncə də var ki, yəni, bunlar necə rahat yaşayırlar? Mən yəni rahat ola bilmirəm. Mən də rahat olmaq istəyirəm. <laughs> amma yoxdur, gəlmir. Yəni işdən gəlmir ora. Bu şeiri məsələn ondan daha öncə artıq 10-11-ci siniflərdə oxuyanda bu şeir yazandan sonrakı dövrlərdə ıı çox düşünürdüm. Yəni kənddə olmağın üstünlüklərindən biri odur ki, Aliya İzzetbegoviçin bir Şeyh və Qerb arasında İslam adlı bir əsəri var. Orda kənd və şəhər belə bir başlıqlı bir yazı var orada. Çox super bir yazı. Mən o yazını oxuyanda özümü tapdım orada. Yəni bu necə Hmm. Ə bu iki şey çox ciddi müqayisədir. Çünki şəhər həyatı bizdən təfəkkür almazdan alır. O da tam bir ayrı bir mövzudur. İnşallah bəlkə gələcək tək podkastlardan danışarıq. Amma məsəl kənddə olmağın çox böyük üstünlükləri var. O baxımdan ki, sən torpaqla təmasdasan, ən birinci torpaq sənin fitrətindir, ondan yaradılmışsən. Torpaqla təmasdasan, üstəlik sən göyün üzünü izləmək şansın var. Şəhərdə bu yoxdur. Şəhər çiklənməsi və onun şəhərin işıqlandırılması gecələrdə imkan vermir ki, sən gün ulduzları görə biləsən. Hmm. Allahın göy üzərinə səpələdiyi və Quranda dəfələrlə zikr etdiyi o səma cisimləri ki var, Allahdan bir, Allahdan ayələr də onlar. Onları görə bilmirsən şəhərdə, amma orada onu görə bilirsən və o səni düşündürür. Yəni insanın təfəkkürünə bir töhfəsi olur o. Məsələn, çıxırdım ə, həyata baxırdım şeyə, ulduzlara. Ulduzlara baxırdım. Və məni çox maraqlı gəlirdi ora baxmaq. Yəni o ulduzlara baxmaq. Smartfon telefonumuz var idi onda. Ə görəsən fətfonda yazırdılar <laughs> da, ev telefonu yox idi. Oncu baxırdım yəni. Ə mənim ilk mobil telefonum yəni yəni məşkan 11-ci sentyabrda olub. O da adi ağ qara telefon. Şəhərdən baxırdım, fikirləşirdim ki, bu ki, səma cisimləri, yəni bu göydür, hara kimi gedir bu səma? Yəni kainat nə boydadır ümumiyyətlə? Və o vaxtı yadından çıxmamış kitabıdır. Həzır bir kitabdan oxumuşdum ki, belə bir ideya var idi ki, kainat sonsuzdur. Bu söz məcəz absurd gəlir. Yəni bu bu fikri də bu fikri də müdafiə edən, yəni belə ciddi-ciddi insanlar var. Yəni baxın bu bu fikir deyirlər ki, kainat sonsuzdur. Halbuki məsələn fiziki aləmdə sonsuzluq deyə bir şey yoxdur. Fizikada sonsuzluq deyə bir şey görmüsünüz? Yəni deyək ki, nəsə sonsuz olsun. Belə bir şey mümkün deyil. Azuma fiziki aləmdə öz əksini tapmayan bir şey. Necə ola bilər ki, məsələn elm, elm deyən insanlar fiziki aləmdə öz sübutunu, öz təsdiqin tapmayan bir şey. Yəni elm o şey deyir ki, onun fiziki aləmdə bir sübutu var, yəni Hı. bir Amma bu bir sübutu yoxdu ki. Ya yəni, sən desən ki, əgər, nəsan bu adam desək əgər kainat son kainat məhduddur. Aha. O zaman sual yarana ki, onu məhdud edən şey nədir? Ora nə hədd həd nədir orada? Yəni divar hörüblər ora. Yəni yuxarıdakı ya deyirsən ki, ha adam yəni, bir məhdudiyyət var. Məhdudiyyətdən sonra nə var yəni? İnsan adər insan ağlında o sual gəlir. Yəni məhdudiyyətdən sonra nə var? Məhdudiyyətdən sonra heç nə desən ki, boşluqdur. O boşluğun özü də bir varlıqdır. Ben yəni demək ki, sonsuzdur. Bu sual bu sualların, yəni, bu sualların cavabı yoxdur. Yəni bu sualların cavabı yoxdur. Onlar da bunla məcburla iddia etməyə ki, sonsuzdur bu zaman daha baş absurd bir şey düşürlər. Çünki insan Allahın qoyduğu o qanunların xaricinə bir izahlar axtarmağa başlayanda özünü dolaşıqların, özü özün dolaşıq vəziyyətlərə salır. Hı. Bu İslam xaricinə olan insanlarda şunda belədir. Bu İslam dairəsində qalıp özündən bidət və yenilik yeni yenilikçi fikirlər icad ediyən insanların da gedib düşdüyü dolaşıq bir vəziyyətlərdir. Yəni bu məsələn İslamda bəzi firqalar ol, məsələn Cəhmiyə firqəsi. Bunlar İddia edirdilər ki, biz məsələn Quran və sünnət bizə kifayət etmir, biz fəlsəfə ilə məsələləri çözecəyik. Və bunlar getdilər elə bir, ağılla çözecək, yəni ağlçılıqla. Yəni biz nəql yox, əqlə üstünlük veririk. Və gəldilə bunlar hansı vəziyyətə gəldil çıxdılar? Elə bir vəziyyətə gəldil çıxdılar ki, məntiqçilər dedilər ki, Allah Allah məsələn kimdir? Və Allah necə bir varlıqdır? Dedilər ki, biz bunu da desək ki, məsələn Allah görür, məxluqat da görür. Hə o zaman bu Allah görmür? Yəni çünki o şun keçdi. Bu bu bir qayda olaraq götürülür ki, bu heç nəyə bənzəmir. Və bunun üzərindən çıxış edərək hər şey inkar edilir. Bütün Allahın bütün sifətləri hiylə ilə gətirilir. Edir, Və nihayet gəldik o nöqtəyə. Əgər Allah mövcuddursa, belə bir ideya avtomatik olaraq bir bir qeyri-müəyyənmən, deyəndə ki, məsəl üçün o zaman Allah mövcuddur, məxluqat da mövcuddur. O zaman necə olur bu? Ya məxluqata bənzədi. Rəka Allah mövcudluqla mövcud, mövcudiyyətlə qeyri-mövcudiyyət arasındadır. Yəni bilmirəm ola bu termlər olaraq necə adlandırırlar. Amma yani, öz sözlərimlə deyirəm. Və bunlar yola yola çıxanda, yəni əhlüsünnəni, sünnə əhlini şey edəndə ki, yəni tənqid edəndə ki, siz ağlısızsınız, çünki yəni ağla yatmayan hədisləri, ayələri qəbul edirsiniz. Biz ağılla çözecəyik bu söhbətləri dedik. Hə. Ağıl deyə yola çıxdınız, amma ağlısızlığın ən pik həddinə gedib çıxdınız. Nə? Bir şey həm mövcud, həm mövcud deyil. Bunu ağıl necə qəbul edir? Yəni belə bir şeyin bir nümunəsi var, yəni yoxdur belə bir şey. Yəni mədə ağla yatmır bu. Yəni bu bir töv bir şeyə bənzəyir. Ateistlərin sualı var. Allah elə bir daş yarada bilərmi ki, onu özü qaldıra bilməsin? Sual səhvdir, amma bu elə insana da düşünür ki, bu ciddi bir sual verir, yəni qarşı tərəf mot eləyib. Bu da o tipdə bir şeydir. Ona görə məsələn, bu kainatın kainat məhduddur demək məcburiyyətindədir. Çünki məhdud deyil desən, daha dözəsəm, kainat məhdud deyil demək məcburiyyətindədir. Çünki məhduddur desə, əlavə suallar çıxacaq və o sualların qarşısında aciz qalacaq. Zaten burada da aciz qalır. Yəni sonsuz verəcək sonsuzdur deyəndə bunu fiziki alanda bir şey yoxdur. Yəni, bunu elimlə necə sübut eləyə bilərsən ki, sonsuzdur. Bəli. Bu sadəcə bir iddiyadır, yəni boş bir iddiyadır. Şeyi yoxdur. Əsası yoxdur elmində. Ə, Ə təbiq biz də deyirik ki, Allah huval-avvel və vəl-axir. O həm əvvəldir, həm sondur. Biz bunu deyirik, amma bizim belə bir iddiyamız yoxdur ki, biz elimlə bunu sübut eləyəcəyik. Bizim belə bir iddiyamız yoxdur. Biz buna iman etmişik, bu qədər yəni. Əgər yəni, bizim də bir elmi iddiyamız olsaydı, biz bu cür ideyata düşməzdik. Ə O şey məndə səmaya baxanda fikirləşirdim ki, bu, bu ağlı olanlar da hər halda bundan məndən daha savadlıdılar da. Yəni adı, öz elində sözlər demiş adamlardı. Amma bu söz mənə çox absurd gəlir. Məsələn, eyni şəkildə absurd gələn sözlərdən biri də Fridrix Engelsin sözü idi. Özə hər kitabda onu yazırdılar, o şeylərdə ateislərin kitablarında ki, Fridrix Engels deyir ki, "Çloveka sozlov trud. İnsanı əmək yaradır." Axı görə, bu Friedrich-in saqqalı var. <laughs> Yaşlı vaxtda kişi deyir, insana da hörmət edir. Bu nə sözdür yəni? <laughs> i̇nsana əmək yaradın deyir. <laughs> onun Friedrich Engel deyir. <laughs> Bas. Bilirəm bu nəyi qəsd eləyirəm. Yəni, bu onun qəsd eləyir ki, yəni o təkamül ə, prosesində insanın bir form, bir bir növdən başqa bir növbə çevrilməsində əmək öz rolunu oynayır. Hmm. Amma yad yəni, absurd bir sözdür. Yəni bu oturdum, düşündüm, düşündüm. Ya yəni, bu davamlı şəkildə baş verir. Yəni bir dəfə olan bir şey deyil. Yəni daim çıxırdım bu şeyi düşünürdüm ki, bu kainat necə məhduddur bəli daha doğrusu ə, qeyri məhdud ola bilər. Mümkün deyir bu. Yaxşı bu ağla yatan bir şey deyil. Ay, tamam əs ki toxmalı mənə bir uçma qabiliyyətim var. Sonsuzca qədər uça bilərəm də. Uç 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 görə e, harayə çıxacağam harda. <laughs> Am bu bir məhdudiyyət onda çünki Eyle. insan biz fiziki aləmdə yaşadığımız üçün biz hər şeyi fiziki aləmlə müqayisə edirik. Yəni fiziki aləmin xarici olan bir şey biz təsəvvür edə bilmirik. Ona görə Allah haqqında yerli yersiz suallar vermək də ona görə insan küfrə səhv edir çünki sən bunu dərk edə bilməyəcən bir şeydir. E. Və bu kainat haqqında da, əgər mənim o məhdud deyil qətiyyə qəbul etsəm, o zaman bu düşünəsəm, düşünə bilərəm bir yerə gəlib çıxa bilməyəcəm. Çünki fiziki alamla bu qaysəli bir bir nəticə var, bilmirəm. Yaxşı, tamam, o zaman mənim bu fikir səhvdir. Kim deyirsə, desin, bu səhvdir. Halbuki kainat məhduddur. Yaxşı, kainat məhduddusa, yaxşı uçdumuşdum, gəldim dirəndim kainatın axırına. Hı. Nə var orada? Yəni bunu məhdud edən şey nədir? Yəni divardır, yoxsa nəsiz bir gözlə görmədiyim bir pərdədir, ya nədir yəni? Yaxşı, çox ki bu var da, hər nədirsə. Bunun arxasında nə var? Boşluq yox, boşluq da bir futbolçu da bir məxluq deyən. Tamam, divarı keçmə o tərəfə, orada boşluq var. Yenə də qurtarmadı da bu söhbəti. Yəni <laughs> yenə də var nəsə. <laughs> bu şeyləri düşünə-düşünə dedim ki, vallahi bu çox onda mən dərk etdim ki, həqiqətən mənim başa düşmədiyim çox şey var. Yəni o vaxta qədər öz elimimlə, öz savadımla, özüm oxumuşluğumla təkəbbürlənirdim ki, ə, mən nəsə bilirəm. Bu gün məsələn o ateistlərə baxıram. Oğurlar belə gəlir ki, adəs sosial media səhifə də açılır, verə id iddialar və sürülər, gəlir ki, bizm, sən onlar əzəriyiz. Vallahi mən onların hamısı gülməri gəlir. Yəni baxıram, deyirəm şey şey ki, yaşamadır. öz özümün, özümün 14-5 yaşındakı vaxtlarım yatma düşür ki, bunlar hələ ergen dövrlərdə qalıblar. Yəni bu insan hələ həl düşünür ki, yəni 30 yaşı var. Hələ də onun düşünür ki, bu nəsə bilir də, nəsə iddia edir. Çox gülüncüdür. Ə düşün, mən o zaman anladım ki, həqiqətən mənim bilmədiyim çox şey var. O orada bir orada əlbəttə o təkəbbürün dozası xeyir azaldı. <laughs> xeyir azaldı. İndi gələcəyim mən sonraki, sonra məni səcdə etməyə vadar edən səbəb nə oldu? Mən Mürk surəsini əzbərləyəndə təqribən 7-8 yaşım var idi. Bu surəti əzbərləyəndə. Amma Mürk surəsinə xəbərsiz yaşadım o dövrlərdə. Əzbər bilirdim, amma bir faydası yox idi mənə. İnşallah bu məsələ də gələ yaddımıza yaddımıza qalsın axı axı yaxın saat içəridə. Onda danışar insallah ki, yəni niyə bu belə olur? Ki bildiyin bildin sura ça fayda vermir. Deməli bax o zaman anladım ki, bilmədiyim çox şey var. Və bu məsələ mənim beynimdə qaldı. Xeyli müddət bir illər illərdir illərən bu məsələ mənim beynimdə qaldı. Bəzən onu askıya aldım, yəni çox da vejmə almadım. Bəzən yenidən üzərinə düşündüm bu şəkildə. Ə tələbəlik dövrü idi. Xeyil araşdırırdım. Məsələn, dərsdən sonra mən həm həm 1-ci kursdan həm oxuyurdum, həm işləyirdim. Yəni naharı çox vaxt yemirdim. Yəndəki yoldan bir döner qapırdım. Elə qaşaqaşa qaşa yey-yey yedirdim onu ki, yemmişə çatım. Çox belə bir gərgin bir tələbəlik illəri yaşadım. Amma bu məsələ üzərində düşünmürdüm deyildim, yəni düşünürdüm. Ə deməli bir gün düz bir gecə bir ehtiyac səradım. Yəni mən bayaq dediyim kimi, yəni baxırdım insanlara, hamı rahat yaşayır. Hı. Mən dəliyəm qalmışam ortada, yəni, yəni həyat praktiki bir təsir ol, həyatıma praktiki bir təsir olmayan nəzəri bir məsələlər üzərində beyin yoruram. Eee, vaxtım olduqca, belə deyək ki, istirahət günümünə və s. yerin kitabxanada otururdum. Axundovda, nə bilim, universitetin kitabxanasında otururdum, oxuyurdum. Araştırmadığım şey, yani təsəvvürin necə deyim, Krishnaizmindən tutmuş, Budizm Krishnaizmindən tutmuş, ta äh Yahudların Kabbala fəlsəfəsinə qədər oxudum. Hamsını. Yəni artıq Kabbala belə bir qalın bir kitab idi. Adı şey, İbraniyyə fəlsəfəsi idi, yəni Yahudi fəlsəfəsi. Çox qalın bir kitabdır, bəlkə 2000 səhifədir. Olman oturdum, oxudum, oxudum, oxudum. Təbii ki, Yahudi fəlsəfəsi də Kabbaladan ibarət deyil, amma böyük bir qismi Kabbala tutur. Kabbala gismə gələndə onu çox oxudum və kabalistlər kainatı necə anlayırlar? Orada bir sxem falan da çəkmişdilər belə. Mən baxdım, amma başqa kitablardan da oxumuşdum ki, Kabbalayla maraqlanan insanlarda bir şey olur. Bilmirəm doğru məlumat yoxsa yoxmu, amma o vaxt elə inanırdım. Bir şey olur, yəni ağl çaşması olur. Hmm. Sehr deminədim, o təsirli insan. Hmm. Oturdum mən, oxudum, oxum, sxemləri anlamağa çalışdım, bular kainatı necə dərk eləyirlər falan. Baxta yox məndə baş gedir. <laughs> bu zaman bu zaman demişəm yox mə bunu da oxumayacağam. Yəni <laughs> yani mən sadə istem, başı səmirəm başım getsin. Və bunu oxumadım. Zaten bir məntiqli də gəlmirdi mənə. Yəni bir məntiqli gələn bir şeylər olsaydı deyərdim ki, aha buyruq haqqı tapdım yəni bundan. Hazır nəyisə axtarırsız, gəlin nəyisə axtar. Yəni hə, zaten haqqı şey haqqı tapa biləcəyimi də zənn etmirdim. Oradan Hı. da tərk elədim onu, oxumadım da. Am bu yarıdan çoxu oxumuşdum. Ə budistlərin kitablarını oxumuşdum, onların fəlsəfəsini eləcə yaşa. Çox məntiqsiz və mənasız. Zaten oxuyan adam bildim ki, bu praktiki həyatda əgər bu insanların sosial həyatını, həyatını bir, yəni bir töhfə vermirsə və ya tətbiq olmasın mümkün deyilsə, yəni insanlar kütləvi şəkildə bu dini yaşasalar axırılara yaxşı olmayacaq. Mm -hmm. Yəni bu şeyləri yazan hiss edə bilirsənsə bir dində o dini dərhal tərk edə. Yəni mən də zaten o, o baxımdan tərk etdim. Xristianlıqda İncil oxudum. İncil də minlərlə versiyası var, amma mən bəlum, hansı versiyalarını oxumuşam, amma oxumuşdum. Ə, və onda mənə misyonerlər vermişlər. Bakıdakı misyonerlər vermişlər. Öm misyonerlərlə dəbatmlarım olub. Onlar onu verərkən sənsə quru quru kitab verib getmirlər, söhbət yəni. Eylər, Xeyli, söhbət edirlər. Xeyr, söhbət edirlər, sən fikirlərini dəyişməyə çalışırlar və tələbəli vaxtı öz əslində göyçək qızlar seçirlər ki, sənə təsir edəsin. Deyirlər ki, məsələn, sən gəl şeyə kilisiyə məsəl Hı. bazar günü orada səninlə bir söhbət eləyək filan. Sən məsəl üçün bir gənc olaraq özü istəyən ifadəmgəlin o gənc qıza aldanıb Yəni bir o xaşxaşlar o vaxta istifadə elirdi o Həsən Səbah o üsullarla. Bəli, bəli. bəli. <laughs> və o illüziyaya alınıb gedirsən ora, orada səni tora salırlar. Və orada da sənə bir az pul zərlə təklif eləyirlər. Bəzi diləksə məsəl üçün sən təhsil haqqını ödəyə bilmirsən, sənə kömək eləyə bilərik. Sənə cibə bir xərçilik qoya bilərik falan. Şönü, şönü, şönü. Olağan bir debatlarım olmuşdu və yəni onlar da danışdıqca batırdılar qarşımda. Əksəriyyəti onlar rus stilində olurdular. Başqa ölkələrinə gəldim. O komusuz nə danışdıqları e, da bilmirəm. Ya danışdıqlarını bilirəm ha. İstədiyiniz yerdən cavab verin. Danışdırca batırlar bunlar. Və hmm. onlar gülüb sizi tərk edirdim olar. Onlar zətn birləşməyə gələn deyiləm. Yəni o tavrlarından <laughs> bilirəm onlar. Bir neçə dəfə ilə olan debatlarım olub küçədə. Yahudlarla heç vaxt tanışmamışam sözün açığı. Bir də şey, belə deyim. Ha, hə, bir müəllimimiz var, bir müəllim var idi mən tələbəlik vaxtı Deməli, 1-ci kursdan etibarən mən dərs yeməyə başlamışam ingilis dilinə. İngilis çox yüksək səviyyədə idi. Mənim bir iş yerində əsas müəllim iki nəfər idik. Bir Avstraliyalı qara dərili idi. Adını çəkmək istəmirəm. Bir də özümü, bir də bir, bir də mən idim. Yəni bizim bir işdən dolayı bir-birimizə kəsişdiyik üçümüz yollar. Avstraliyalı burdaydı, hə? Burdaydı Azərbaycanda ilə. Hmm. Tibb universitetində təhsil alırdı o da. Hmm. Məndən 1 yaş böyük idi. Bizim yollarımız təsadüf etsə kəsişirdi. Çox savadlı bir insandır. Yəni onun deyim ki, haqqını vermək üçün deyirəm ki, çox cavablı bir insandır. Amma belə canı könlən Xristianlığa inanan biri idi. Yəni Əmərbaşo Xristianlığı yaşayırdı. Artıq yaşanmasa nə varsa orada artıq. Yəni bazar günləri Əmərbaşo geyinirdi keçincə də kostyum qalsaq da gedirdi mən kilsədə, mən yoxam. <laughs> belə bir adam idi. Mən hiss edirdim ki, bu adam gəlir Xristianlığı yayır şeydə. Və mən istədiyim iş, iş yerində hə, Xristianlığı yayır bu. Nədən gördüm bunu? Məsələn, tələbələrə Xristianların, Xristian keşişlərinin söhbətlərini qoyur. Hmm. Yəni ingilis öyrətmə şeyindən, yəni adı yani ilə. İngiliscə öyrədir. İngiliscə danışır o ilginçə orda, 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 orda. da orada. Xristian keçdi, orada ingiliscə verir. Şey, ya, şi, yəni bazar günü şey özlərinə xütbələrini. Mən bunu heç mən bunu eşitdim. Yəni bir 10 onu otağına girdim nəsə götürmək adı ilə. Girdim, bunu eşitdim. Hmm. Eşidəndə mənim gəlmədiyimi dedim ki, bu adam xristianlıq təbliğ eləyir burada. Yəni bunu biləsiz. Amma məsulman değildin yəmem? Yox, dey deyildim, yox. Hmm. Bu adam Xristianlığı təbliğ edir, yəni biləsən. Yəni, Səhv alın, başda problem açılsa deməyin ki, belə elə. Bunlar hə, hə, yaxşı tədbir görər, amma görmədilər. Çünki adam çox savadlı kadr olduğu üçün istəmirdilər ki, onu incitsinlər və qaşıtsınlar onu. Yəni, ona görə onu söz demirdilər ona. Bir dəfə də gəldim, gördüm ki, bu adam qabağında tələbələr oturub. Bunlara ingiliscə Xristianlıqdan danışır. Bular da istərsə də indi praktik olaraq İslamı yaşamasa da bir etnik olaraq özünü İslamana nisbət etdiyi üçün içərisində bir qayınırdılar. Bu nə demək istəyir amma ingiliscə başa düşürlər amma sözən sözən dia bilmirlər də qavla partiya partiya baxıram hamısının sifəti qırmızıdır. Rəng alıb rəng verirlər, verə-verə. Setafon kimi. Məlimcə <laughs> danışdı. <laughs> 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 Mən bu da altı baxdım ki, bular sırf bu tələbələri bundan xilas etməkdən ötrüb. Bir etnik kimliyi məni təhlikə etdi ki, bunu susdurda, bizim işləri pis vəziyyətə qoyur. <laughs> Başlıq dedim ki, bəs siz istəmirəm ya. Yəni, Düzdür, mənim söhbətdə də adiyyətim yoxdur. Təsadüf mə gəlib girmişəm bura. Amma icazə verin mən bir iki söz deyim. Dədə, ha, yaxşı. Başladım buna ceydən danışmağa. Yəni İncildə yazılan, təbii ki, Allahın nazil etdiyi İncilə mən tənzih edirəm bundan. Allahın nazil etdiyi İncil Allahın kitabıdır və onda heç bir şey yoxdur. Yəni bir uyğunsuzluq yoxdur. Bir ziddiyyət yoxdur. O ayrı bir mövzudur. Amma təhrif olmuş İncildən danışıq. Mən varsam bu demək ki, məsələn, sizin İncilinizin minlərlə versiyası var. Hazır elinizdə əsas dördü var. Və bunların arasında bir-birinə ziddiyyətli çox sözlər var. Mən hansına inanalım? Mən məsələn Xristian olmaq istəyirəm. Nəyə inanacağam mən? Nəyə necə nə inanacağam? Ondan şey qaldı, belə şok oldu. Amma sonra nəsa söhbəti başqa yerə fırlatdı. Dedi ki, bax sizin yəni tamam yəni mən İncil oxumuşam və orada çoxu ziddiyyətlər görmüşəm. Deyəndə nə ziddiyyətlər görmüsən? Belə bir şeylə tonla mənə deyir ki, nə ziddiyyətlər görürsən? Və yəni məsələn tutaq ki Perember adına Montsmont yaşın Yaqub ailəseləmim idi. Yaqub və əsən də bunun tənzih edirəm, Allah Subhanahu va taala-nınla tənzih edirəm. Güya ki bu Allah insan cildində gəlib onun qarşısına çıxıb və Yaqub və əsən bununla güləşib Allahı yığıb. Yəni <laughs> haşə və kəlla. Ə, deyək bu nə iddiyədir yani? Yəni Allah hər şeydə hamdan gücü deyilmi? Necə olur ki, bir məxluq bunu yığır? Yəni bu ziddiyyətdir də özlüyündə. Və əslində bəzi başqa ziddiyyətlər də vardı, onu qarşısına qoydum bulara. Çox uzaq məqsəmlə söhbətdir. Bu adam əsəbləşdi. Özündən çıxıram yəni, niyə əsəbləşirsən? Yəni biz normal söhbət eləyirik də burada. <laughs> yəni səhv deyirəm səhv deyirəmisə məni də də? yəni argumentimi çürüt. Ya yəni, çürdə bilmirsəsə dinəksən düz deyirsən. Ayırlaq çağa gedə elə. -yəni. yəni sən niyə əsəbləşirsən? Ya davadalaşdırırsan. Nəsə bura səs yüksəldəndə müdiriyyət gəldi də. Yəni nə olur nə məsələdir. dedim mən səndən sonra danışacağam. Gəldi müdiriyyətin yanına. dedim ki bax sən yəni, bu adam bunu broşur payladığını da görmüşəm. Yəni kilsəyə dəvət üçün bəzi broşurlar paylaşmışdır. O broşurları da gətirib qoydum onun qabağına. Bir neçə gün sonra. Dedi bayana yəni, bu, bu, bu vəziyyət budur. Ha ondan sonra işdən çıxatdılar. Yəni Allah həmd olsun ki, işdən çıxatdılar. Yəni mən normalda belə baxanda, yəni e, İslami perspektivdən baxanda o kitabəhlidir. Aməl hə, çox da deyiləm. <laughs> yəni mənə daha xeyirdir. Amma o baxımdan baxanda xeyli idi. E, amma yəni belə bir şey oldu. Yəni onu işdən çıxartmaq hadisəsi baş verdi. Və bir gün pulun bu şeydə məna sus gəlir. Mən kiməm, mən nə istəyirəm? Bu suallar yorur insanı. Və bu gün səjliyə getdim. Gecə geri vaxtı idi. Durduq yerdə. Durduq yerdə yani. Səjliyə getməkdə məsəl məqsədim nə idi? Diyim ki, ey Rəbbim. Mən inanmıram ki, tədaddan sən əmin deyirəm ki, sən varsan. Amma əgər həqiqətən sən varsansa mənə bir doğru yolu göstər. Yəni mən Artıq belə yaşanmadan bezdim və ağladım təcəssədə. Yəni bu və bunu deyəndən sonra sanki Allah Subhanahu taala insanın beyinində bir şey, bir daha doğrusu insanın qəlbinə bir qətiyyət salır. Yəni artıq sən o qətiyyətlilikdən dolayı o qəlbinin sənə dediyi şeyin arxasına getməyə başlayırsan. Bu vaxta qədər çox üzülürəm, nalamaxa vururdun. Bundan sonra artıq daha konkret addımlar atmağa başla. Həç nə bitdi də artıq. Və o hadisədən sonra ə, Məncə dedim ki, mən bu vaxta qədər nə oxumuşam, nə öyrənmişəm, hansı boş boş şeylərdir. Çünki bunlar mənə heç bir sahilə gətirib çıxatmadı. Yəni okean ortasında frefre qal. Mən bunların hamısını unuduran bu gündən və mən bir ağ vərəqə çevrilirəm. Mən bu gün dünyaya gəlmişəm. Mən hər şey sıfırdan gedəcəm artıq daha ağıllı bir başla. Mən yenə Quran oxuyacam. Da ağ vərəq olaraq oxuyacam yəni. Heç bir əlavə qatqı olmadı. Hmm. Bilirsiniz, mən köməyimə gəldim. Yəni mən biraz danışçı duyğulanıram. Yəni o bayırkı səcdə həqiqi səcdə deyildi, çünki imansız bir səcdə idi. Amma sonrakı sonrakı səcdə artıq iman dolu bir səcdə idi. Yəni hmm. mən o səcdə etməyə vəd edən ayə e, bu qədər illər ərzində ezbər bildiyim və hələ də unutmadığım o Mülk surəsindəki həmin ayə idi. Diki təbāraka lladzî bi yədihi l-mülk və huva alə kulli şeyin qadîr. Diki əlində mülkü saxlayan Allah necə də mübarəkdir. Və o hər şeyə qadir və hər şey qadirdir. Əlləzi xaləqal məuta vəl həyata li yebluwakum ayyukum ahsana amala. Və huval azizul gəfur. O ölümü və həyatı, o kəsdir ki, ölümü və həyatı yaratdı, sizlərdən hansınızın daha gözəl bir əməl edəcəyini görmək üçün. Və huval aziz və o izzətlidir, bağışlayandır. Həcə Əlləzi sonra bura qədər gisməyə vallah. Bundan sonrakı Əlləzi xalə qaləzi xaləqa səbə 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 Bu ayə də məni yağma gəlmirdi. Çünki mən o vaxt ərəbcə bilirdim. Ərəb dilinin başa düşmədiyim üçün bilmirdim də yenə yazılıb orda. Yəni o vaxt mən ərəb dilini bilmirdim. Tərcümədə də heç vaxt belə ehtiyac görməmişəm gözatmağa. Yəni mən ya yə buna baş vurmurdum. Müslümanların halına baxmışdım o vaxtda. O vaxt Müslümanlar səfil vəziyyətdədilər. Bir arasında bir savadlı, bir normal adam yoxdur. Yəni ona görə də ehtiyac yoxdur bu araşdırmaya. Deyər heç Quranın tərcüməsən də baxmamam. الذي خلق سبع سماوات طباقا وكسركي göyü 7 qat səma təbəqədə şəkildə yaradı. Ma tarafi halqi rəhmanin min tafawud bi rəhmanin yarattığının yarattığında heç bir noksan görə bilməzsən. Farjeil basara hal tara min futur. Nəzərini qaytar geri. Hmm. Düzdürmü? Və sənin nəzərinə rəyamin soda avlamında çox uzatmaq istəmirəm. Deyir ki Bir daha nəzərində qaytar. Bir daha nəzərində qadır və sənin nəzərlərin yorğun və bitkin şəkildə sənin özünə qayıdacaq. Necə ki məndə baş vermişdi. Subhanallah. Yəni mən o ayələri oxuyanda dedim ki, mən bu bunu bu vaxta qədər mən niyə bunları görməmişəm, niyə oxumamışam? Mən bütün illərimi boş yerə sərf etdim. Yəni ezber bildiyim bir şey barədə mən qəlbimdə elə bir xəstəliyi var idi ki, o xəstəlik mənə imkan vermirdi ki, mən Allahın ayələrinə yönəlim. Mən əminəm ki, Allah Subhanahu va Taala heç bir quluna ədalətsizlik etməz. Əgər mən o qədər illər ərzində Bundan sadəcə bu ayədən, əgər qafir qalmışamsa, bu demək ki, mənim qəlbimdəki bir xəstəlikdən dolayı idi ki, Allah Subhanahu va taala o xəstəliyi məndən özündən aparmadı onun üçün. Və əkil bu təkəbbür xəstəliyi idi. Allah halim. Çox cüməkar oydu. Çünki öz havadıma çox güvənirdim, ağlıma çox güvənirdim. Amma aql məni bir yerə aparıb çıxartmadı. Ona görə məsələn, bu gün də baxırsan, sözün yeri gəlmiş ki, bu aql məsələsinə bir fitnə eri gələndə, məsələn, baxırsan ki, bir fitnə eri gəlir hər hansı bir formada, ya ictimai bir formada, ya siyasi bir formada, ya bir elmi fəlsəfi bir formada, bir, bir sosial mediada, ümumiyyətlə piyasada belə bir hər hansı bir bir fitnə dalğası gəlir. Şübhə dalğası gəlir. Hı -hı. Bu fitnə və şübhə dalğaları adətən savadlı insanları aparır özünə. Mən bu fikirləyirəm ki, belə qardaş var ki, qardaş o, yəni adını yazsa səhv yazacaq. Yəni o dərəcədə yəni, uşaqlar da savadsızdır. O dünündə qaya kimi möhkəmdir. Və baxın, bu adam 20 ildir iman elib, yerində yerində qaya kimi durub tərpamır yerinə. Kim nə ki mə nə oldu, nə baş verdimə? Çünki budur ki, qardaş, mən Allah nədirsə doğrudur, arasıl nədirsə doğrudur. Mən buna iman edirəm və salam. Çox da hikmətlil insandır. Savazlı olmasına baxmıram. Adamı var ki, çox savatlıdır, amma fitnə səri onu dərhalə götürə aparır. Hı. Fikirlərini bulandırır. Çünki özün çox ağıllı hesab etdiyi üçün aid olmadığı mövzulara çox girir və öz ağlına güvənir, Allahın ayələrinə təslim olmur ondan dolayı. Bir təslimiyyətdə bir problem yaşayır bu insan. Ondan dolayıdır bu. Yəni bu ayları oxuyandan sonra xeyir bir çöktüm yəni. Xeyir bir çöktüm. Yəni mən Xristianların kilsəsinə də getmişəm bundan öncə. Bu hadisə baş verməzdən öncə. Olanla söhbət eləmişəm. Yəni müsəlman dairəsində olan, yəni müsəlman olanların təriqət tə, müxtəlif təriqətlərin də yurdlarına getmişəm suallarla çox araşdırdım yani. Razlaşdığım, razılaşmadığım olub. Elə məsələlər olub ki, çıxıblar qabağıma, çox absurd şeylər danışıblar. Demək istəmirəm o iddialara, mövzu başqa tərəfə yönələcək. Yəni demişəm ki, ya siz mən məsəlman deyiləm? Belə deyə də, çünki təslim olmamışam hələ. Amma sizin danışdığınız şeylər çox absurd, çünki bu İslamın təməl qaydələrinə ziddidir sizin danışdığınız şeylər. Yəni sən Məhəmməd peyğəmbər adamısan İslam qaydəsində deyirəm, mən bilirəm siz bilmirsiniz. Yəni ona görə çox bu belə alacaq bu İslam'a gəlməyimə, yəni belə tam olaraq gusül alıb namaza başlamaq məsələsində çox tərəddüdlər yaşadım. Buna rəğmən. Bundan dolayı ki, yəni bir normal bir kontent qarşıma çıxmırdı. Yəni ki, deyim ki, məsələn bu insan o daşları yerinə otuz durdu. Ümumən İslamı haqq din olaraq görürəm. Bilirəm ki, həqiqətən İslam haqqdandır, bunda bir şübhəm yoxdur. Bu ayrı bir şey. Amen necə deyim? Yəni hansı formada təslim hı, olum, yəni? Bəlbə. Mən də əgər təslim olub, bunlar kim olacağamsa əgər yəni, istəmirəm onu. Hı. Yəni bu məsələ var idi. Ona görə çox məsələn suallar oldu. Bəzən o ibadət ehli deyirdi ki, "Əsən hə, bu qədər şey bilirsən, falan elirsən, sən niyə Normalsa gülmürsən. Yəni mən <laughs> səkmə ola bilmirəm də nə deyim ki? <laughs> siz çox rahatsınız. Yəni mən elə rahat ola bilmirəm. Mənim bir şeylər çatmır. O şeylər Hı, o şeylər aradan qalxmalıydı. Yəni alhamdulillah, o daşlar yerində oturdu bir yolla. O da o oralara girməyim. Həmin o, bilirsinizsəm, səcdə eliyib artıq o təslim olduğunuz o mülk surəsi məsələsi. O nəça yaşınız vardı artıq onda? Onda mən 4-cü kursu oxuyuram. Yəni, 22 Hı. yaşım var. 2007-ci il 2007, 2008 idi hardır? 2008 il. Deyirəm ki, mənim çox maraqlıdır. İndi normalda biz özümüz kənarda söhbət eləmirik də. Biz podkast çəkirik, 1-2 kamera çəkirik ki, kiməsə baxacaq. Amma elə məhzən məkanlar olduğu üçün insan hər şey unutur və, və təhsirlənir də o şeydə. Hı -hı. Çünki <coughs> danışdıqlarınız hər şeyin fəvqündədir. Yəni biz Allahdan, immandan, axirətdən danışırıq də. Da. Bunlar hər hansı boş şeylərdir. Yəni bu Çünki, düşün biz burada podkast açıb bunu necə çəkirik? Biz Allahın rəzətin qazanmaq üçün insanlara nəisə ulaşdırmaq istəyirik. Və sən əgər danışılan işin içində girmirsənsə, onu sən quru-quru elə, eee, çay şey, otumsan da burada söhbət edirsən. İnsan məlim, eee, sən siz danışırsınız mən onu deyə fikirləşirəm. İnsan bəzən e, axtardığı şeyin içində olur, amma onu toxuza olur. Yəni siz deyirsiz o mülk sizindir, mən əzbər bidin ha sizi soradan əsil o imana gəlməyinizin səbəbkarı də usullarıdır ailələrdə. Amma eee siz yaxın olduğunuz qədər də uzaqsınız bundan. Yəni elə bir ki həqiqət sizin duyğunuzdadır, ağlınızda, yaddaşınızdadır, amma insan bundan faydalanıb bilmir. İnsan Vatan insanları əksəriyyəti o cürdür. Bu həqiqətən çox önəmlidir. İnsan insan bəzən həqiqəti deyirlər ki, deyirlər ki, e, Allah niyə İ dinazordan danışmır, pinqvindən hmm. danışmır. Niya falan qalaqqlardır. Özünə aid olmayan mövzular. <laughs> hə, dəxəsiz. Yeni Allah deyək qonaq biz deyirik onlara öz varlıqlarımızı, öz onların nəfslərində və kainatda göstərəcək də. Həqiqət, biz həqiqəti çox qəri qəribə yerdə axtarırıq. Belə atəistlər deyisləri gəlirlər, başlayırıq şeydən danışmağa. Big Bang belə gəldi. Qardaş, sən Bu bizim o o yəni o da təşəbbüsdən qaynaqlanır. Bizim böyük şeylərdən danışmamız. Kiçik şeylərdən danışmaq biz əbəsdürük. Bax, yəni həqiqət ama kiçik şeylərdə. Yəni, yəni sözünə qüvvət Qurani-Kərim bizim üçün ən gözəl bir şeydir, yəni Ölməkdir. nümunədir, yəni onun metodu. Hı. Yəni mən həqiqətən bu da şeyləri danışanda çox həyəslənirəm ki, mən niyə bunlardan qafir qalmışam. Çünki izah bu izah elənə bilməyə bu şeylər. Məsələn Baxsa görə dediyin şeylə məsələn Big Bang-dən danışır. Ha bu şeyləri mən də çox danışmışam. Yəni Big Bang belə gəldi, falan belə getdi. Kimsə deyəndə ki, bax Allah ağacı necə yaradı, məsələn. Bir baxıram bir hoca da da məsələn çıxıb YouTube-da danışır. Yəni həsa YouTube da var. YouTube da YouTube da var, təzə çıxmışdı. 2006-da icad olunub YouTube. Və arada hansı bir hoca da baxsan ki, danışır. Məsələn deyir ki, Bizim hocalarımız da danışırdı on məən uşaq olanda. Bəli, bəli. Məsələn də vaxt gör vağaz necə yaranıb, nə vağazdan meyvə çıxır falan. Yəni bu nə danışır bu? Yəni yə yə digər amma bunu buraları keç yəni A biz mən hecələ oxuyuram mən. Ocaq hoca məsələ xırdalıram və s. Baxırsan ki, amma həqiqətə isə elə el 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 deyil. Çünki məsələn insan bir şeye çox məruz qalanda o şeyin qədərini bilmir. Çünki məsələn biz hər gün <laughs> yemək alhamdulillah ac deyilikdə. Yəni acanda <laughs> yemək yeyirik və aclığımız aradan qalxır. <laughs> Ona görə biz yeməyimizin qadrını bilmirik. Biz ki, bu yemək buzaqdan olmalıdır da. Yəni mən daha fərqli şeylər göstəririk. Mən sonra gör biz kartoşqanın üstündə Ləvsatullah haxtarırıq. Və həftədə ki nə baxır ki, a bax görürsüz bulud belə durdu, Allah gəlməsini oxşadı. Bunlar çox cılız şeylərdir. Yəni siz Allahın ayarları ilə oruq haxtarırsan, yəni. Halbuki Allah səna otura bizə nə deyir? Bir yerdə demir. Yəni, Fırsat məhdud olduğu üçün, yəni Hı. hər şey insan danışa bilmir. Hı. Qısa qəmkət misal verəcəm, yəni Quran-Kərimdən. Allah Subhanahu taala Nedir? Rab Suresinde. Falyanduril insanu ila taami. İnsan biri yedi yemeye baxsın. Ya <laughs> yeməyir, o heyvan kimi yemədə bax gör nə yeyirsən. En nesabnal ma asabba thumma şaqaqnal erd şaqqa. Göydən yağış suyu endirdik, endirdik, sonra yeri yardıqca yardıq. Yəni bu nədir? Yəni göydən su enir. Və yer necə yarılır? Yerinin altında toxumlar var. Ve onlar toxumlar ölüdülər. Allah da ölüdən diri çıxartmaq üçün bir ayədir bu di ki və o və həmin o yer yarılır, nə dənsə o toxum orada dilinir və o bitki tomurcuq şey üzə çıxır. Üzə çıxanda necə çıxır? Yeri yarır çıxır. Düzdürmü? Bəli. Di fa və embatna fiha hab üzü istiram. Sün başaqın arı şaqqa fa embatna fiha haba. Və orada biz nə yetişdirdik? Taxıl yetişdirdik. Bizim yeməyimizin bir çox böyük bir hissəsi taxıldan əmələ gəlir. Və inəbə vəqadba və nə şey uzun və şey hmm. sadə bir nəsə nümunə gətirir. Yəni uzun və uzun və otlar ıı, və hədayə gülbə və bir-birinə şey belə deyək sıx bağlar. Hmm. Və fəkihətə və əbbə və meyvələr və s. Məsələn, bağça gəl misal nədən gəlir? Misal oradan gəlir ki, yəni ə, necə deyim? Yeməyə bax. Yemək hardan gəlir sənin üçün? Su ilə gəlir. Biz yerdən yağış endirməsək sənin qarşında yemək də olmayacaq. Ha. Bir çox şeylər Arxında deyir ki, "Mata'a'lakum və li'ana'ikum." Sizin üçün və sizin heyvanlarınızın istifadəsi üçün. E, sən özün də bundan istifadə edirsən. Yetmirsən heyvanlarla bundan istifadə və sən heyvanı minin vasitəsincə istifadə edirsən. Hamsı bir binə əlaqədar zəncir var. Və meyvə var. və heyvanın ətini yırsan, südünü içirsən, hmm. bunların hamısını əmələ gətirəcək şey nədir? Suddur. Ona görə mən suyu saxlasam, hmm. axıtmasam siz heç bir gün də yaşaya bilməyəcəksiz. Və artıq ki o şeydə müksəsün soncağəsindəki və qəl ərayıtum min ayin asbah ma'ukum gauran fəmay yatikum bima'in və deki əgər allah siz suyunuzu saxlasa içmərin suyunuzu saxlasa sizə axar su kim gətirə bilər yoxdur buna yani, laboratoriya şəraitində su, su üzəldə bilməsin mümkün deyil bu avtomatik baxırsan ki qul necə acizdir yəni mən yediyim yemək məsələn şeydə vəqeyə surəsində çox böyük ibrətlər var deyir ki məsəl üçün Başqa ayələri dedik. İnsan niyə? Ərəb ha. Edə bilmir yaradığından. Araitan ma allazi teşrabun. Yəni içdiyiniz suya bir baxın, baxın. Antum anzaltumuhu min al-muzni am nahnu munzilun. Onun səmadan sizmi endirisiniz, yoxsa endirə bizik? Launashau ca'anahu ujaja. Əgər istəsəydik o nə edərdik? O acı edərdik. Fala ulatashkurun vesne şükür eləmirsiz. So, bir kiməkdən danışmır, bir şeydən danışmır. Ərəb nə görüb? Bəli. Ərəb ara ara görüb dəvə, başqa bir şey görmürəm. O yedi ki. O <laughs> yəni nədir? Əfələ yənzurūna əfələ yənzurūna ilə l-ibli kayfə xulqət. Baxmırsınızmı ki? Dad onlar əgər onlar, onlar baxırlarmı ki? Görmürlərmi ki daha doğrusu? Baxmırlarmı ki? Dəvəni necə yaratmışıq? Əfələ yənzurūna ilə ibli kayfə xulqət və ilə səmāi kayfə rüfiət. Görmürlərmi ki səmanı necə qaldırmışlar? Və ilə l-ardı kayfə sutəhat. Yerə baxmırlarmı ki necə sərmişik? Subhanallah. Yəni bunlar hamısı şeydir, yəni. Vayləz ardı keyfə vayləz cibalı keyfə nüsəbər. Onu daha öncə. Baxmırlar ki, dağlar necə sancmışıq. Yəni sancmaq sözünün özü belə bir ibrətdir, yəni geologiya, geoloji nöqteyi nəzərdən. Bunların hamısı ayələrdir. Yəni sənə Yə bunların üzərində düşünüb təfəkkür etməyin kifayət sənə, kifayətdir yoxsa, sənə. Yoxsa yəni flaş dinozavrlar niyə olmadı və yaxud da Təbii ki. Yəni sən bunları sadəcə gözün qodu öyrəşib ki, sən getsən ki, mənə əlavə şeylər də anlanır. Bəli. Mən çox sağollayıram. Yəni sən o özünü istəyirəm, yəni 3-cü sinifi qurtarmış bir adamı da eyni şeylərlə misal gəlsəm, mənə də eyni misal gətirsən, hə? hmm. təkəbbür var axı. Mən bu qədər oxumuşluğum var. Yəni sən onun qarşısına çıxdığın arqumentlərlə mənim qarşıma gəcə bilərsən. Mənə fərqli şeylər gətirəcəksən. Bəzi alimlər yəni, deyir ki, bu bu təkəbbür insana imkan vermir ki, öz yolunu tapsın. Alimə deyicək, "Elim bu yolda pərdədədir." Belə bir İmam Qazalinin bir sözü var. Kimyasadətdə bir başlıqdı ki, "Elim bu yolda pərdədədir." ə təbi ki bu müzakirə edə bilər hansı elimic eliyim, nə tərif edim. Çünki elm öyrənmək faydası da var. Belə bəzən bir var məlumat, bir var elim. Hı -hı. E, ona görə həqiqətən e, biz təsəvvür olsun ki, e, həqiqəti, haqqı, qurtuluşu bəzən çox uzaqlarda axtarırıq. Bəli. Əgər Allah Taala hikmətli idisə, Allah Taala rəhmli idisə, o özünü tapmağı acətinləşdirməyiz. O haqqı və doğrunu çətin, mürəkkəb bir şeyə, yəni içində salmaz da. Hər kəsin, qozanın, uşağın hamını görüb anlaya biləcəyi bir bütün Allahın hikməti, yəni yaradan belə olmalıdı da. Yaradan özünü istiqamətinə tapsın və qurtulsun, dənətə getsin. Ammetr oca gedən yol çətindir. Sadəcə insanlar özlərini çətindəşdirirlər. Təbii ki. Və o çətindəşliklər yəni də o qəlbdəki xəstəlikdən də olayıdı. Yəni sən bəlkə də bir insana baxarsan, deyirsən ki, məsələn, bu insan Nə görə insandır? Bəs bu niyə hidayətə gəlmir, yəni? Bəli. Onun da onun özü bilir. Nə sən bilirsən, nə, heç kim bilmir. Çünki o məsələ sinələrdə olanla bağlıdır. Çünki Allah sinərlərdə olanlara birdan yalnız Allahdır. Ona görə Allah Subhanahu və təala öz rəsuluna sallallahu əleyhi və səlləm deyir ki, "İn əleyke illəl-bəlləğ." Sən üzərinə olan, sən üzərinə olan vacib bəl. olan şey təbliğdir. Sən qarışma orasındakı. Və niyə hidayətə gəlmir? Yəni başqa bir ayədə deyir ki, yəni sən onlar iman etmirlər deyəsən özünə həlakm edəcəksən. Bu şeysə sən baxmırsan. Hidayət mənim də deyir, mən verirəm hidayət. Sən sən düşübə bax. Təbiri deyir, kim götürəcək, kim götürməcək? Sən bax bu qədər asan bir şeydir. Yəni sən o qədər oxumuşduğun var, qəliz-qəliz şeylər danışırsan ki, yəni biz başımız oralara gəlib çıxmır heç. Yəni sən bu elementar şeyləri niyə görmürsən? Yəni necə görmə bilərsən? Bu məsələ insanın intellektinə əlaqədar bir şey deyil. Ona görə bizin məsələn alimlərimiz, mütəqəddim alimlərimiz, müasir alimlərimiz. Alimlərimiz həmişə vurğunu ürəyə eləyiblər və Allah Allah Subhanahu bunu harda götürürlər? Bunu Qurandan götürürlər. Çünki Quran-ı Kərimdə Allah təala nə demişdir ki, gözlər kör olmaz, qəlblər kör olar. Şəb qəlb kördür. Bu məsələ əsası iman və bəsirət və fərasət. Bunlar həmişə əsasiyyət olunub qəblə, ürəklə, intellektualla yox. Ona görə məsələn münafıq kimdir? İki üzlü iman etməmiş birisə. İntelektual olaraq çox zəki bir insandır əslində. Müsəmmənlər də alladır. Öz özünə xeyir də qazanır oradan. Nəticədə eş, yəni daha və məsəl ona bildiyi şeyləri bilir. İntelektual adam çox zəkidir və elimlidir. Bəli. Amma bunun bir faydası var mı? Nə? Faydası üçün gəl ölüdü. Eyni şəkildə məsələn ona görə məsələn bir insanın iman etməməsi onun qəlbindəki halı ilə bağlıdır. Onun özü də bilmir onu. Onu yandakı da bəlkə onu bəlkə təsbit edərsən, bəlkə, bəlkə təsbit edəməsən o ayrı bir məsələ. Amma heç vaxt dərininə gedə bilənməsən ki, bu adam niyə iman Bəli. eləmir? illat onda bir xəstəlik var gəldəndə. Çünki baxırsan ki, bu adam mömin idi, ibadət edir, namazını hər şey edir. Sonradan bu adam ya fasik olur, ya dindən çıxır da. Və özünüz düşününcə nə dəyişdi ki? Yəni din eyni dindir də. Bu nədir ki, bu adam əvvəl inanıb, qəbul elədiyi şeyi indi qəbul eləmir. Birisini də görə bilərsən. Demək ki, o qəlb ha? insan dəyişir, əməllər onu dəyiştirir. Məsələn, İslamı biz ixtlas hər şeyin başındadır. İnnamal a'malu binniyyat. Əməlləniyyəlar bin görür. Bu ixtlasdır. Yansan, yəni, Allaha qarşı səmim olmaq lazımdır. İxlaslı olmaq lazımdır və din səmimiyyətdir. Yəni "Əddinun nasiha" derəsində biz onu din nəsihət kimi tərcüm tərcümə edirik. Bu tərcümə bir vacib qərbə tərcümədir. Yəni çünki Azərbaycanlı biz nəsihət yəni başqa şey başa düşürük. Amma ki ərəb dilində bu daha çox səmimiyyət kimi tərcümə olunsa daha anla verəyən, anlaşılır olar Azərbaycanlı oxucu üçün. Din səmimiyyətdir. İki gəlmə. Amma nə qədər mənalara ehtiva eləyir? Həqiqətən əgər səmimisənsə Sənin o dini belə ki Allaha qarşı olan ayarların da və Allahın dininə qarşı olan ayarların da doğru olacaq. Avtomatik olaraq. Təqva da bundan irəli gəlir. Amma səni sən səmimi deyilsən səyə. Demirəm axı tamamilə səmimi qeyirsənmisən. Bir va adam tamamilə qeyirsənmir, özü də fərqindədir ki, mən onsa inanmıram bu şeylərə. Sadəcə burada bəzi mənfəətlərim var. Dünya mənfəətim var, ona görə burdayam mən. Yəni o şəxs özü də bilir ki, mən imanla yetməmişəm. Allah qatındakı şey də ki, haldakı bəllidir. Amma buna da nifaqın dərəcələri var. Yəni insan dərəcə dərəcə-dərəcə bu nifaq var. Ta ən gizli nifaqlara qədər gəlib çıxa bilər. Allah biz ondan qorusun. Yəni Hı. ən çox qorxduğum məsələdir ki, o gizli nifaq qəlbində yer edər və sən bundan xəbərin olmaz onla yaşayarsan və qiyamət günü bir yerdə ibadat etdiyin, bir yerdə zikr etdiyin, biri ya da alış-veriş etdiyin vəsaitr müsəlmanlarla həşr olunduğun bir anda bəli Hadi surəsində keçir o ayə. Sə sə ilə onların arasında nə yəni salınır? Pərdə. Bir pərdə çəkirlər, bir bir səd qoyurlar. Amma elə bir səd ki, hər halda şəffaftdır, o tərəfi üçün görə bilirsən. Və görürsən ki, orda iki insanda bir nur var. Və onlar o nurla öz yollarını tapırlar. Amma səndə o yoxdur, zülmət çərçivəsində qalmışsan. Və sən deyəcəksən ki, mənə də verin o nurdan. Mən də öz yolumu tapım. Sən deyəcəksən ki, yox. Bunlarısa ayrıladım ki, öz sözlərimlə deyirəm bunları. Daha anlaşlı olsun deyə. E, yəni ocaq yox bu zana bunurza haramdır. Deyək o deyir ki, ya, necə yani? Yəni biz də sizlərin bir yerdə ibadət edirsiniz, bir yerdə dava adamı idik, bir yerdə idik hamımız. Yəni necə oldu ki bu e, bizə haram olur bu şey? Onlar cavab verəcəklər ki, çünki onlar o dünyadaykən bilmirdilər. Axirətdə insana fərqli bir Hı -hı. şey verilir. Yəni bir elin verilir, bir birbiri-kə bir, ver, məlumatlar verilir. Onlar deyəcəklər ki, çünki siz dünyadaykən öz nəfslərinizi fətanətüm anfusukun. Çünki siz dat anfusukun. Sizin siz öz nəfslərinizi fitnəyə saldınız. Alimlər bunu açıqlayarkən nə deyirlər? Yəni nəsləri, nəslərin fitnə salmaq nə deməydi? Nəslərin fitnə salmaq o deməydi ki, yəni siz təhlükəli zonalarda gəzdirsiz. Yəni sən, tə insan yəni təhlükəli zonalarda gəzir. Yəni nə mənada təhlükəli zona? O mənada da deyil ki, məsəl üçün bir şey haramdır. Amma mən o haramdan müəyyən qismlərini eləyirəm, Hı. amma bunu haram olduğunu fərqindeyim və bilirəm ki, mən buna görə günahkaram və buna görə Allahdan tövbə eləyirəm və istighfar edirəm, amma yenə gəlir o, o, o ora düşürəm. Hı. Hətta böyük günah olsa belə Söhbət bundan da getmir. Aha. Orada nəfsini fitnəyə salmaq deyəndə, o məsələn, yəni yəni məsələ odur ki, sən məsəl üçün tutaq ki, hər hansı bir iş görəcəksən. Məsəl bir misal verirəm, bu sadə bir misaldır. Həyatda bunun müxtəlif çalarları var, yəni bu ıı, vəziyyətin. Yəni elə bir vəziyyətdəsən ki, sən hansı bir iş görmək istəyirsən, amma o iş biraz əyri işdir, yəni qəlbin rahat deyil ki, mən hə. tam olaraq bu işi görə bilərəm. Yəni orada bir nəsə haram tonları var orada. Hı -hı. Bilirsiniz ki, sənə əridirsə, qəlbim rahat deyil. Gəlsən birdən mən boşa başlayıram, məsələn, mən qınamağa başlayıram ki, nə işləndən, sən məşğul olsan falan. Hətta pul məsələlərindən belə olur. Və sən nə edirsən,dirsən ki, bu hoca dəstəkliv bir iş olsun. Hmm. Bir şey ola, deyim fax. ki, falan-falan kəs hoca dedi. Falan-falan alim belə fətva verir, mən ona görə gedirəm, deyə bilməkdən ötür. Sən gedirsən, sual verirsən bir nəfərə. Bir hocaya sual verirsən ki, belə şey, belə belə şey eləsəm olar? O da deyir, yox olmaz. Sən gədirsən başqasına, başqasına hmm. başqasının yanına. Ta ki olar cavabı ağlana qədər. Sən insanları bezdirirsən. Və ondan sonra gəlsən o, o, qəlbin rahat olmuyor, o mə geri sən o süpəri işləmə məşğul olursan. Bir var kəsin haramdır bu, qəti qəti, qəti bir şəkildə haramdır və bilirsən ki, mən elədiyim şey də birbaşa da haramdır, o ayrı bir mövzudur. Oradan tö ordan tövbə edərsən, qurtulursan, zətcə fərqindəsən. Hı. Amma bu şey sənin qəlbinin xəstə olmasından irəli gəlir. Çünki sən özünə qarşı sənmi deyilsən. Hı. Sən demirsən ki, məsəl üçün ki, tamam mən, mən ola bilər ki, məyəni gələ məyil elədim bunu, amma fətvası var. Dərlü səhvusu da budur ki, bu Hı. olmaz. Vaslam olsun, mən bundan uzaq dururam demirsən. Dünyadan qalmamaqdan ötürü variantlar axtarırsan. Hmm. Ey nə Allah Resul sallallahu əleyhi və səllamin o hədisindəki kimi. Ki, yəni ə, bir çoban o misal şeyə bir çoban aya başkasının ərazisinə yaxın qoyununu otararsa, çox böyük ehtimal ki, qoyunlar ora gələcəklər. Hmm. Sən Allahın hüdudları ilə oynayırsan. Və ona görə də bu sənin qəlbindəki ikiyüzlülükdən, ərilikdən xəbər verir. Zaten Yahudilərin lənətlənmiş olmaları Bu bundan da olar. Çünki Yahudilər və bən İsrailiyəm. Bən İsrail Allahın ayarları ilə oynayırdım. Allahın bəl, qoyduğu ayərlərlə oynayırdı. Yəni. Eyni. Sən məsəl üçün desən ki, sən ya bunu etsən, bu haramdır, deyək mən, mən belə eləmək, mən belə edirəm. Məsələn, vaxt var ki, o şey şənbə əhli var, balıq tutmaq məsələsi. Bəl. Gətirirlər 5-ci gün to tor çəkirdilər. Bazar günü gəlib götürürlər balıqları ki, biz balıq tutmuruq ki, bu gün tordur durub orada. Bu nədir? Allahın dininlə oynamaqdır. Bəl. Və bunlar ona görə nəflərini fitnaya saldıqlarından dolayı onlardan o ə, seçilmiş ümmət olma vəsiz fəslə onlardan alındı. Allah. Yəni yer üzərində xəlifə olma əvəzifəsi onlardan alındı. Və onlardan sonrakı ümmətə verildi. Zaten bizim aramızdakı əlavə də bundan ola idi, yəni. Və Allah Subhanahu Taala o yahudiləri bəni İsa ilə bizəni nümunə çəkir ki, biz də eyni xətalara düşməyə. Biz məsəl quran oxumaqda oxuyarkən baxışımız nə gəlir? Biz baxırıq, deyirik ki, a bu yahudlar haqqındadır. Sən mə ola müvafısan mə? Yəni sən eyni şeysən, sən yahud olacaqsan. <laughs> fərq fərqi fərq nədir ki? Halbuki o əslində örnəyi üçündür ki, yəni sən özündə o şeylərə Təbii ki, Allah Subhanahu Taala boş bir söz danışmazaq. E. O zaman sənin Ve <Sessizlik> tutla aleyhim ayatuna qala satur <laughs> el avvelin deyenler kimi sensen. Mesela yani sen diyor yani. ki onlar bizim ailemiz okunan Kesin diye mesela, bu keşfeden nasatırları şey. da prosteler ver yazıbla. Yani. Sen de önce bu şey ya yani Yahudiler hakkında gelmiş bir şeydi. Bize ayet yoktur desen Eynen sen de o müşriklerin dediği sözü demiş olursan. Yani. Bu keçmişten de satırlar değil de böyle Kur'an'a yazıbla. Nece? Bunu sana yazıbla ona göre ki sen de o hataya düşme. Eyni şeydi. Efendim Allah razı olsun. Biz şimdi biz sizi ikinci defa bir çağırmalıyıq. Ki, e, xüsusi mövzulara irliyək. E, biz tox yayınmadan sizin o həyatın son mərhələlərinə gələk. E, artıq yo iman gətiniz, elhamdülillah. Və ondan sonra artıq bu dini necə yaşayacaqsınız? Hə? Hı -hı. E, kimdən öyrənəcəksiniz, kimin yanında gedəcəksiniz? O hissədə qalmışdıq. Məncə bunu bir tamamlaq. Yəni burda e, sual tam anlamadım mən. Biz gəldikse ora sizə iman elədik. Yo, arasan anladım. Yəni kimi izləyirsən falan, yəni bu şeydə. Dedi ki, dini hardan öyrənəciksən? Yəni siz baş dediniz <laughs> ki, mən qalmışdım ortada ki, mən bundanmı öyrənim? Bunlar kimə olar? O qismən. Tamam, aydındır. Yəni baxın, mən müxtəlif bəz burada adam adı çəkməyəcəm, firqa adı çəkməyəcəm. Bəzən bəlkə tanıyırsınız, bəzən tanımırsınız. Ehtiyacı olur mənimə, amma Məsələn bir ümumi olaraq deyim, bir ayar olsun, yəni Allahın izniylə acizana deyirəm, bunu yəni məhkəməyə salıb ayar verəm falan deyiləm. Onu da bilirik. Sadəcə olaraq hər kəs öz həyatında bir şeylə danışmalıdır ki, başqaları bəlkə nəsib bir ibret götürsün. Yəni mən əgər mən getdim bəzi təriqətləri, bəzi firqələrin mənzillərinə getdim. Onların bəzi sözləri mə oldu. Qətiyən cədəli sevmən bir insan olmuşam. O vaxtda bu gündə. Yəni baxsam ki, bir adam danışdığı şey mənə absurd gəlir haftadaki tam absürd olmasa da məni biraz tutmadı. Mən onunla qətiyyə mübahisə eləmirəm. Bu otel stolun vaxtında da belə olub. Çünki mənim məqsədim kimləsə cədəlləşmək deyil. Mən haqqı axtarım. Baxsan ki bu adam mənə haqqı verə bilmir. Sadəcə deyirəm ki sağ ol. Bundan <laughs> çıxdım getdim. Yəni, niyə cədəlləşməyə ona inanır, o onla yaşayır. Ona görə yəni, mən heç kimlə debat eləməmişəm. Yəni şey edəndən sonra o xristianlarla bəzi o da zətn şeydir. Yəni onlara nərə sübut, sübut etmək yox. Yəni necə deyim? Yəni Olan sadəcə absurd olduğunu və bu iddianı mənim üzərimə gəlməyin deməkdir. Onlar ağzının üstünə vurmaq üçün oturur, çünki bəl. o misyonerlər biraz şeydillər. İrəli gəlirlər. Şey. Adamla nə çəkmirlər? Əl çəkmir, bəli. Danca düşəcəy, sonra telefon nömrəni əllə düşsə lap yəni yandın. Zəng <laughs> gələcəklərdən gələcəklər. Amma gədirsənsə ki, mən sizdən deyiləm. Yəni uzaqsınız, çünki mən bilirəm də sizin şeylə, paxırlarınız. O ayrı bir şey. <laughs> Amma mən cədəli sevməmişəm. Ona görə məsələn mən gedirdim, bəzi hocalarla otururdum, söhbət etmişəm. Ə bəzən də distant izləmişəm internetdən falan. Məsələn mən bir adamda kəyyət təsbit edəndə ki ə, bu adam məsələn ə, buna açıq-aydın bir dəlillə qarşısına çıxanda mənə açıq-aydın bir şey deyə bilmir. Baxsam fırrıyır, məsələn öz öz məsəb məsəb demirəm, məsəb başqa bir şeydir. Yəni öz təriqətinə, öz firqəsinə, öz dünya görüşünə, öz öz ekoluna uyğunlaşdırmağa çalışır Quran və sünnəti Hı. və ora doğru çəkir. Və məsəl bunu deyəndə ki, mə, tamam mən ola bilərəm ki, mən avamam, mən cahiləm, mən ayəni və ya hədisi düz başa düşmürəm də, amma mütəqəddim alimlər də belə deyir axı. Yəni, biz hamımız ittifaq edəmişik ki, bunlar bizim böyüklərimizdir. Sünnətin dediyimiz olan ki, də düzdür düşmür. Nə də praktikada onlar bunu belə şeylə edə bilmirlər. Yəni siz bu necə ideya ilə bilərsiz, vaxtı elə bilərsiz. Deyəndə baxırsan ki, artıq rəng dəyişir və vaxt əsəbləşir və bu mənasız arqumentlər gətirir. Həvanə baxsan ki, hə, bu adam artıq bundan danca gedilməz. Bundan uzaqlardan. Yəni ona görə məsələn bu tip insanlarla, bu tip cəmiətlərlə irtibata oldum. Baxdım ki, bunlar yəni o deyilər. Məsələn biri var idi, yəni tam olaraq onu xatırlayıram ki, 15 sual hazırlayıb getdim onun. Özə onların onlara bir müridi var idi. Eee illaha da çəkmək istirdi məni öz tərəflərinə. Bilmirəm niyəyə görə kadr da yox. <laughs> kadr <laughs> gördü bəlkə də. Ha, <laughs> mən dedim tamam yani. Gedək. Dedi mən bəzi şeylər danışırdı, mən bunun ideyalarını çürüdürdüm. Bu da məndə dedi ki, ıı, ya mən o qədər bəlkə sənin elimin çatmır səninə deməyəm, amma gəlin yəni, bizim bir şeyximiz var, bizim şeyximiz var, şeyximiz var, çox tərifləyirdi. O gedir, o hər şey aydınlaşdıracaq. Dedim, eyvallah, gedək. Getdi 15 sual hazırladım. Ki əstmə universalı verdim. Adam üstündə Allah var, yəni 12 suala doğru cavab verdi. Doğru cavab verirəm. Mən orada kimsə imtahana zana keçirmirəm. Yəni o Yəni lazım olan cavabı istədiyiniz ist, cavabdır. Ist, gözlədiyim cavabı, təmin edici bu cavablar verdi. Bu gün də məsəl onlar mən xatırlayanda deyirəm ki, hə, oradan da düz deyib. 3 hmm. sual var idi ki, onun nə qədər bükdü sağa sola əyidi eladı bir uyğunlaşdıra bilmədi <laughs> heç Həl nə. Anası anası sualları idi onlar. Necə? Onlar həll edici sual idi. Yəni 13 dənə doğru verməsi kifayət eləmişdi. <laughs> yox olmurdu. Onlar, <laughs> onlar yox onlar həll məsələ həll edicilikdən getmirsə. Hamsı <laughs> özəy suallardır. Məsələ həll edicilikdən getmir. Məsələ mən belə deyək bir insanlarda ə, insanlar tanıma instinktim var məndə. Yəni insanın üzünə baxanda mən bilirəm ki, bu adam səmimidir yoxsa yox. Hmm. O suallara cavab verərkəm onda o səmimiyyəti görmədim. Və binisində səhmiyyət yoxsa digər özü bir şeyx kimi qiyafəsindən də özü də. Mən onun yanında dayana bilmərəm artıq. Və baxdım ki bu adam sənmi şəkilsən baxsan ki sən səfsən də yəni. Baxırsan ki doğrudan mən nalamıxa vururam. Bunu hiss eləyirsən axı. <laughs> və bu necə yəndə bunu müdafiə eləyə bilərsən? Bu artıq bu, ola bilər bir sual olsun. Yəni, 15 sualın birinə də hmm. o şəkildə bir yanaşsa bu artıq ona xəbər xəbər verir ki adamın səhmiyyətində problem var. O yəni uzaqlaşdım. Yəni e, mən dinimi daha çox kitablardan öyrənmişəm. Yəni konkret bir hoca deyim, bir cemaət deyim, verə bir ə, hal yaşamamışam, yəni. Faydalandıqlarım olub. Yəni, o da epizodik olaraq faydalardı. Yəni müəyyən bir mövzuda yanlış düşünürdüm. O məd bir ayar verib və o vaxtdakı hansı bir dərsdən faydalanmışam, bilmədiyim şeyləri oradan öyrənmişəm. Amma ə, ümumən bir sistemli olaraq ə, öz dinimi və bəyində olan şübhələri və yanaşmalarımı hamısı kitablarla dəf etmişəm. Yəni elhamdülillah. Və ona görə də mən bu gün də məsələn tövsiyəm odur ki, bizim səhabə, təbiin, ətbəl təbiin və bunların inanc sistemini sistemləşdirərək ortaya qoyan dörd məsəb alimi. Bunlar əgər belə deyək də, bunların inanmadığı, bunların yaşamadığı şeyləri bəli. Kimsə əgər iddia eləyirsə və bunu ortaya atmağa çalışırsa, o insana belə şübhə ilə yanaşmaq lazımdır. Ondan uzaq durmaq lazımdır. Çünki bizim sələflərimiz və bizim beləlik, və onların yolunu tutub gedənlər. Hı -hı. Mən onları şeyə bənzədirəm. Sıratal-lezina nəmtə ali əleyhim vəl-məğzuba əleyhim vəz-zallin. Ayələ. Sıratal-lezina nəmtə ali əleyhim. O kişilərin yolunda ki, onlara nəmət vermisən. Mən Hı -hı. o insanları düzdür, orada peyğəmbərlər qəsd olunur əsasən. Amma bunlar da peyğəmbərin yolunu tutub gedənlərdir. Yəni nebevi yolla gedən insan şəxsiyyətlər olduqları üçün Bular atəyindən tut getmək lazımdır. Yəni biz Allahın dini ilə oyun oynamamalıyıq. Flan kəs belə dedi, bəhmən kəs belə dedi, Məhəmməd oxuyan belə dedi, canlar taslaman belə dedi. Ola kimdir, e, ərəb dilində bir-bir canlar canlar taslaman bəl, bəl. məsələn. Bular kimdir ki, bu latəyindən yəni, tut gedirsən? Sən atəyindən tutduq kim sənin ki, onun həqiqi mənada ümmətin nümunə olduğu üzərində ixtilaf yoxdur. Bəli, eynidir. Bu Hanif kimi, İmam Əhməd kimi vəsail bu yəni bu kimi şəxsiyyətlər kimi Əla yerdən buna ətəyinə tut getmək lazımdır. Başqa bir çarəsi yoxdur. Bəzi kitablarda və veriliklərdə deyir ki, e, şey müəllifin və ya tərcüməçisinin və ya e, gələn qonağın fikirləri bizim fikirlərimizi əks etdirməlidir. <laughs> <laughs> e, yəni müəllim bəzi adlar çəkir. Hə. E, olan adların çəkmədən çəkinmirəm. Yəni mən ya, zaten bizdə o şeydə həmişə Mənim adlan çəkmək <laughs> istəmədiyim insanlar, üzərində ixtilaf olan insanlar da yersiz polemika yaramasın deyə. Amma o adamlar haqqında yəni sizə saatlarla danışa bilərəm. O problem deyil. Rəzadlar. Şey məşələyə düşməliyəm həqiqətən taşı Allah Rəsuluhu sallallahu əleyhi və səlləmdən, səhabə, təbiin, sonra alimlər o dövrdən 14 əsirdə yol təşən insanlar var. Bəli. Hər bir alim qurup özünə qədər gələn yolu tamamlayır. Düzdürmü? Və orda-oradan bura qədər, bizim dövrə qədər, yəni tox, jüdi asfalt sisteminə asfaltlanmış yol gəlib çatıb bizə. Və sən deyəsən ki, yox. Bu bunlar səhv eliblər. O yoldan sapırsan da, dediyiniz kimi, bu bəllidir. O üzrə bir əsərdə o yolda asat çəkən bir dənə alim olmub yəni metodologiyada xəta yoxdur. Yox, burada məsələn bir bir, bir düz şey düzəliş yoxdur. Yəni bir əlavə edim. Məsələn, o demək deyir ki, məsələn, çünki keçmişdəki alimlər xəta edə bilməz. Xətāsız qul evet. yoxdur. O ayrı bir usul, metodologiya. Bu ayrı bir mövzudur. Metodologiyan xaricinə çıxmaqdan söhbət gedir. Yəni ola bilər ki, həansə bu fikim üm mövzuda, hətta əqıdə bir mövzuda da ola bilər. Təbii ki, təqədim ayrı hansı məsələdə xəta elib. Bu ola bilər. Və bu günkü müasir alim onu təsbit edə bilər. O ayrı bir şey. Zaten elə olsaydı elm dayanmış olardı. Bu gün alimə ehtiyac olmazdı. Hmm, Eynə. Amma metodo metodoloji sapmalar, bu artıq çox ciddidir. Məsələn bir adam dursun, iddia etsin ki, məsəl üçün məsələn sən demə Buxarda ki hədislər şübhə qoyadır insanda. Hmm. Bu ağla yatmır falan kimi söylər danışsa, bu artıq raddolunmamış şeydir. Bunun xaricində olan, daha doğrusu yəni bundan pulab ucu belə deyək də, yəni metodologiyan xaricindədir. Amma o metodologiyan daxilində olduğu müddətçə, sələfin metodundan daxilində olduğu müddətçə fikir ayrlığını müzakirə eləmək olar. Sən düzünsən, o düz deyir, o ayrı bir şey. Amma bunları qətiyyə müzakirə açıq deyilməyən mövzular. Yəni sən əgər o metodologiyadan, o sıratı müstaqim odur, mən buna inan etmişəm. Onun xaricinə bir şeylər danışsansa, o o adam dinlənməz. Biz də bir yəni ki, artıq podkastın sonudur. <laughs> İndi siz biz bilmirik, bundan sonra verir, ha, nələr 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 nə olacaq. Ha, yəni bir bir hava verim. Yəni bir epiloq olaraq bunu deyim çünki epiloq adətən hadisələr olul bitir. Ondan sonra o bundan sonra neler baş verir bilmirsən, bir də görsən elə bir səhnə çıxır ki, bu aradakı boşluğu tamamlayır. <laughs> <laughs> epiloq olaraq deyim. Ən çox sevdiyim səhabələrin hamısını sevirəm. Yəni bu səhabələrin həyatı oxuyanda baxırsan ki, biz tam, el biz tamamilə başqa planetlərin insanıyıq. Burada bir-bir yəni hekayə danışa bilərlər yəni. Biz haman başqa planetlərin insanlarıyıq. Olar tamam başqa adlar. Amma gəl belə yaxınlıqdan dolayı, hardasa bir bənzərlik olduğundan dolayı yenə də biraz Salman <laughs> <b> Farisi. <laughs> biraz böyük danışdı. <laughs> Haşa. Yəni hər kəsə hər birimiz bilmirəm necə ifadə edim. Yəni hər hansı sözlərim müshahmanın acizdir. Gəlbinin isindiyi öz Gəlbinin isindi özünü tapdığı bir adam olur, hə. Yəni yani, şey olur, səhabə olur. Ə, yəni ə, belə deyim, sözlərim də biraz acizdir. Yəni lüğətində söz tapa bilmirəm ki, bu hismi ifadə edim. Ə bəli, həmin o sahabə qəlbimə çox yaxın hiss etdiyim. Yəni onun haqqında düşünərkən bir sentimental hisslər yaşadığım insan hmm. şəxsiyyət Salman Farisdir. Hmm. Yəni onun həyatı haqqında danışmağa ehtiyac bəl, yoxdur harda, amma bilir bunu. Əksəriyyət yəni, bilir. Həyatınız da oxşuyur da bir növ. Bilməyəndə ki, başqa yerdən araşdırırsan, burada o mövzu deyil. Amma Salman Farisin qəlbimə çox yaxın. Həqiqətən hiss edirəm və Rəbbimdən təvənnüd olur ki, cənnətdə Amin. Salman Farisin görüm. Və oturum ondan söhbət edeyim. Yəni söhbətin mövzusu nə olsun? Ümumilikdə bilirik. Bəli. İran'dan çıxdı, gəldi, hansı yollardan keçdi, qaldı, aranızda salsam tapdı. Amma biz təfərrüatlar bilmirik. Məsələn, bə, biz bilmirik bə, ki, sən bə məsəl üçün gecələr yatmamışdan qabaq nə fikirləşirdin? Və o vaxt sən necə sən necə qərar verə bildin ki, mən o bu yerdə necə girməyəni, təntənəli bir həyatı? Bu şeyi atıram və gedirəm o vaxt. Bu şeyləri atım bu yer 21-ci əsas internet təsiri deyil. Yəni durasan dur, Madagaskar məsa egzotik bir məkan da. Mən ora getməmişdən əvvəl Google-da bir araşdırma edəcəm. Paytaxtın adı nədir, nə kimi otellər, otellərin qiyməti nədir falan. Alınmasa bir dənə bilet alıb yer qaydayıram. Burada <laughs> problem yoxdur ki. Bu araşdıra bilərsən. O dördü belə deyil də axı. Yəni sən ümumiyyətlə bilmirsən ki, orada nədir, nə deyil, başına nələr gələcək. Tamam, dil başqa. İnsanlar tam başqa idi. Cəmi mədəniyyət başqa. Yolda quldurlar var, vəhşi heyvanlar var, o var, bu var. Gedərəm, buna buna, buna dəyəcəkmi? Aynen. Yəni burdan çıxıram, gedərəm kilometrlərlə həyatımı təhlükəyə atıram. Buna dəyəcək ki, geri burda görəcəm ki, yəni mən boşboşuna gəzmişəm bu qədər vaxta, yəni vaxta. Bütün bu şeylərə necə qərar verməsən, necə getmisən. Və ən əsası da ən çox ə, mənim marağımı cəlb edən tərəfi bu məsələnin, ə Allah Rasul sallallahu əleyhi və səlləm ilə üzə gəlir. Biris ki, orada Allah Rasul sallallahu səhəvinin həqiqətən peyğəmbər olub-olmadığını yoxlamaq istəyir. Bəli. Xurma gətirir, ondan sonra Hı. boyundakı xala görmək istəyir, görməyə çalışır. Bu şeyləri görəndən sonra və qənaət hasil edəndən sonra ki, bu adam həqiqətən də peyğəmbərdir. Axtardığını tapmışam da, yəni. O zaman yaşadığın hisslər nə idi? Bilmirəm, Salman Fares onu sözlərlə ifadə edə biləcəkmi, bilməyəcəkmi, Allah halə. Cənnətdə məncə mümkündür bunlar. Bəlkə də, hə. Yani sifaların, soruların bu gaybilden sualların olması istiyorum. O o heyecan frekansları var. Yani diyorum o frekanslar mesela Salman radıyallahu anh üstüste düşürmüyor, yoksa yok mu? Yani, düşmüş olsa yani, cennette bir ekstra bir hoşbaktolarım <laughs> <laughs> <İnşallah. gülüyor> ya, <sahibden> <laughs> yani inşallah. İnşallah. Bu sevinden dolayı oğlumla da Salman koymuşum. Yani bundan bundan tensedener. Allah ﷻ falan o kıvamda e, o çap çapta olmasa da olum mümkün değil. Amma onları örnək götürən, onları nümunə götürən insanlardan eləsin inşallah. Amin. Nələsin, Allah, Allah razı olsun məlim, həqiqətən. Allah siz cənnətində o arzunuza çatdırsın inşallah. Həmin olar olsun. Çox mən şəxsən yəni çox e, gözəl özüm məlim. çox belə istifadə etdim, təsirləndim, elhamdullah. Yəni biz nətcə müddət çəkmək istəyirik. Oruz mən də deyərəm, hmm. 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 hə? sən tam bilmirdin. Yox, bilmirdim. Tam yəni, bilmirdin. Mən də mə heç mə bu qədər bilmirdim. Sən hmm. ümumiyyətlə demişdin ki, çox hmm. maraqlı həyat hekayəsi var Fərid müəllimin. Mənim Allah sizə bundan sonra dey, bundan sonrakı həyatınızda aca sabitlik arzula, başqa bir arzulama. Daha xeyirli olsun sabitlik. Əmin olar arzusu, səhili, həməllər, ictihlaslı bir həyat. Həqiqətən, nə deyir Allah Taala? Deyir ki, Yusuf meyl eləmişdi, amma o bizim deyən ictihlaslı qullarımızdan idi. İxlaslı olduğu üçün Allah onu xilas etdi. İxlaslı qullarımız bizi də Allah Taala o qullarından eləsin. Həqiqətən. Bəyəf gələndə yolda müəllim çox qəşəb bir söz dedi, söhbət elədik bioda. Demə özüm gedim, avtobusla gedim, tay müəllim birdən gəldi, göz, gözlədərəm. Göz dedi mə, yox avtobusda şey bir yerdə söhbət edəyərik. Podkasta giriş kimi də elə bir şey. Hə, dedi ki, vəhyxləri gələndə danışdıq ki, bu əməllərin çoxluğluğuna bu ahsəni əmələ, əksərə əmələ. Müəllim çox qəşəng sözü dedi ki, Allah bizə Demə, axı xüsərən mərhəyən əməllərinizin kim görək tox əməli işləyib, hmm. hansı daha gözəl, gözəl əməli işləyib? Daha. Onu biz amma təəssür edir olsun ki, əməl gözəliyinə e, keyfiyyət testi veririk ə, bu ölkədə. E, daha doğrusu dünyada. <laughs> Şeyinə, bu dünyada hər şey bu dəqiqə hələ bu təkazüb sürəsindədir Allah Taala. Toxuluqla insanlar övünürlər. Mən Bu dəqiqə ölkələrin müdaxiləli məhsulu, şirkətin ciri olsun. Hamı bu dəqiqə o və bəlkə də övünür. Yeyirsiz bu çörəyi. Yəni danışa bilərik. Biraz podkast uzanır ona görə. Ondansa problem yoxdur. Yəni ümumiyyətlə, bəlkə də dediyim söz biraz ağrı gələcək, kiminsə nəfsini ağrı gələcək. Amma yenə yəni də deyəcəm. Çoxluq bir meildir. Bu bir fəlsəfə bir sözdür. Yəni mən də şey eləmirəm. Yəni demirəm ki, ə, bu, həqiqətən də belədir. Hı -hı. Bəlkə də səhv eləyirəm. Ə yanlış olsam düzəldin, və vaxt izləyicilər düzəliş iradə edə bilərlər. Məsələn, çoxluğa meyl etmək, çoxluğa meyl etmək müşriklik məntiqidir. Məsələn, müşriklik heç vaxt bir ilah bəs eləmir. Məşriq üçün yağ çox olsun. Çünki çatdıra bilməz axı biri ilə. Yəni onun təsəvvüründəki ilah elə bir ilahdır ki, o, o məxluqa oxşuyur. Məxluq beyinində çox şey görə bilmədiyinə görə onun bir köməkçiyə ehtiyacı olur. O dedi ki, hə, o zaman Allahın da köməkçiyə ehtiyacı var. Və mə, onlar məsələn onlar öz öv, övladlarının çoxluğu ilə oynayırlar. Bunlar hamısı neqativ hallar olaraq Quran və sünnədə keçir. Uşaqların çoxluğu ilə, mal çoxluğu ilə, qəbrlərin çoxlu çoxlu. çoxluğu ilə. Qəbrlərin çoxluğu ilə. Əl-Haq muttakatsur hatta azurtumul maqabir. Orda, özünü deyirəm, görüşlərdən biri də nədir? Öz verəcək, eee, aşiretlərinə, öz öz tayfalarının beləlik, yəni üzvlərini sayırlar. Kimdə ço daha Hı -hı. çox adam var? Sayırlar, sayırlar. Baxılıb bi birinin ki, birinin ki çox çıxanda çox deyir ki, zatub bizinkilər çoxsu ölüb. Hı -hı. Ona görə belədir. Gələ qəbrləri sayaq. Yəni görüşlərdən biri budur. Bundan yani sən nəyinə fəxr etsən etsən əgər, fəxr etsən isə o kimsə etsən, fəxr edərsən ki, sənin tutaq ki ailəndə və ya sənin sülaləndə çox keyfiyyətli bir insan olub, o cəmiyyətə çox böyük faydalar verib. Hə. Onla fəxr edə bilərsən ki, məsələn bizdən belə bir adam çıxıb. Bu da yersiz bir şeydir yani. Amma fəxr edəcəksən yaşamsa bununla fəxr et. Keyfiyyətlə fəxr et. Sən yəni, o adamlar həmsə axmaqma axma insanlar olurlar yani. <laughs> Onlar öz qızlarını, quz qız uşaqlarını basıranlar, Allahə şərik qoşanlar Nəcədim? Yəni cinayətçilər, cinayətçilər, quldurlar və sair. Yəni onlarla fəxr edirsiniz. Nə var, nə var? Say artırır bunlar. Amma yəni məsələn bu bu müşrik düşüncəsi bu cür. Məsələn pulun çoxluğu. Biz məsələn bir müsəlman olaraq bir insanın puluna görə dəyər vermirik. Amma onlar buna görə dəyər verirlər. Baxsın ağar. Səni təqib edənlərin çoxluğu, arxamlı genellərin çoxluğu deyib peyğəmbər deyirlər ki Kimdi bulanə gəlməsə kiçikdən adamlandı. Yəni sənə bu qədər bizim qoraxımızda nə qədər aman var, yəni. Hmm. Həqiqətən çox. Biz məsələn və biz məsələn İslam daxilində olanda İslam çərçivəsində, elhamdullah. Amma şeytan baxır ki, səndən müşrik eləyə bilmir. Gücü çatmır da bunu eləməyə. Nəsə maneələr var. Başdırsən İslamının altına qoymağı. Nə edir? Səni çoxluqla aldadır. Hmm. Məsələn deyirsən ki, bu il neçə dəfə Qurani xətm eləməsən. Vaxtda ki, bir gündə neçə neçə cüz xətm eləyirsən. Bəli, hmm. bəli. Və vaxtdakı məsələn sən flan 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 zikirləri edirsənmi? Və vaxtdakı flan flan şeyləri edirsən, amma baxırsan ki, məsələn səni saya yönləndirir. Sayı, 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 sayı. Amma keyfiyyət, keyfiyyətdə yerində keyfiyyət yoxdur. Yəni. Sən çünki çünki də əgər məsələn bu texnologiyada da belə, sən texnologiyana maraqlanan mar mar bir adam olduğun üçün daha yaxşı bilərsən. Məsələn bir şeyin sürətini artıranda avtomatik keyfiyyət ölür. Keyfiyyət düşür. Məsələn diski diska köçürürsən. Bəli. Bu, bu diskdən bu diska köçürürsən nə isə. Sürətli köçürmə edəndə baxırsan ki, səslə görüntü üstə düşmür və ya görüntü çox keyfiyyətsiz. Amma yavaş-yavaş eləyəndə, məsələn, qabuyan maşın olsun. Qabuyan maşını sürətliyə qoyanda baxırsan ki, yaxşı gümməyir. Bəli, bəli. <laughs> Yavaşa qoyanda daha daha təmiz, daha Hı. təmiz yuyur. Bu Allahın dinində də belədir. Bəlkə bir az misallar. Hər şeyin öz kvamı var. Aram, yəni Aramla, yəni da... sən əgə Qurani oxuyursan, ordan heç nə başa düşmürsənsə, bir tədəbbür yox, bir təfəkkür yox. Yəni sırf olaraq sayd olsun deyə. Said olsun deyib bunu sən yəni oxumağın. O demədi ki, şeytan səni bir şeylər ilə aldadır, yəni. Bu bu iki səbəb ola bilər. Bir ola bilər ki, özü özünü təskin edir ki, bəli mən xudum Qurani Kərim-i bu bu il bu Ramazana bir dəranə Quran oxudum. Bir də var da, artıq bu ikinci təhrifləridir ki, digər insanlarla e, insanlara hesabat verəcəyəm. Bəs mən hmm. bu Ramazana bir dəranə Quran oxudumuşam. Bu təhriflədir. Birinci aldanmaqdır. Sən çox da təhrifləri deyil. Aldanırsan özünə, özü. amma ikinci artıq görə təhriflədir. Bəs məsələn Mən bir şey qalpa ağlımda sual. E, demək oç biz alhəmdə podkastı demək oç bitirdik. E, Universitet dilini seçdiniz. E, i̇ndi bir də bu gənclərə bir e, bu yöndə də toxunmaqda, yəni tələbələrə ixtisas seçmə. Nətar oldu o, o ixtisası seçdiniz? Süz bu da siz öz dil bilirdiniz və məntiqli seçmisiniz də. 17-ci o, o dövrlərdə İnsanlar nə qədər öz iradəsi ilə, hə, hə. məntiqi ilə seçirlər. İndi indi yavaş-yavaş baxırsan ki, artıq qabiliyyətə görə ixtisas seçirlər. Əslində, bəlkə də mən başlarda bu sözü deyərkən ləfzi bir xətaya yol verdim. Mən seçməmişəm ixtisası. Ə hə. Allahsubanə və təala məni yönləndirib ora. Məmmədən bir insan əgər imanını artırmaq istəyirsənsə, təzələmək istəyirsənsə, vallahi sənə verilmiş bəxş etdiyi nemətləri və lütfləri dərk etmək və buna görə həmd etmək və şükr etmək istəyirsənsə ki Çox şeylər eləmə. Get ansı bir alimin kitabını oxumağa falan ehtiyac yoxdur. Öz həyatına geriyə geri bax və onu incələ, analiz et. Məsələn mən baxanda geriyə dönüb baxanda çox xırda şeylərə toxunmuram hələ. Ən əsas həyati vacib olan qərarlardan söhbət gedir. İxtisas seçmə olsun, evlilik məsələsi olsun və sair və ilahi. Məsələn baxanda baxıram ki, Allah Subhanahu va taala məni əlimdən tutub təbir icazə isə əlimdən tutub və məni aparıb qoyub ora. Və mən o vaxtda onun qadrını da bilmirdim. Bilmirdim ki, mənim başıma yaxşı şey gəlib. İllər sonra anlıram ki, elhamdullah ki bu olub. Mən öz seçimi ilə bunu etsəydim, D ki, o vaxtda bəyənməmişdim bunu. Hı. Öz seçimi ilə bunu etsəydim, mən Allah bilir indi harda idim. Məsələn, bu iqtisas məsələsi o cür olub. Məsələn, biz qohum əqrəb olaraq, bizim yaxın çevrəmiz hüquqşünaslardan ibarət. Hüquqşünas. Biri Nəvə prokurordur, biri nə bilməm şeydir, vəkildir, biri nə bilməm nədir. Və bunların başı bir yerə gələndə həmişə hüquqdan falan danışırdılar. Öz işlə, işdəki macəralarından, ordan-burdan. Mənə cəlbedici gəlirdi ki, nə yaxşı verə. Mən də həbsxanada olacağam. Zaten müsəlman da değildim. Eee, <laughs> və həbsxanada olacağam. Ya bir şey gəlir, istək gəlir dışarıdan. Özənirdim yani onların şeyinə, işlərinə hmm. danışarkən məsəl üçün belə ifadəli danışıqlarına. Mənə görə məsəl universitetə qəbul olarkən də əsasən baş sıralarda hüquqşünaslıq yazırdım. İkinci yazacağım ixtisas jurnalistika olurdu. Çünki danışıq qabiliyyətimə yax yaxşı yaxın olduğu üçün <laughs> və o, yazmaq və sair kimi şeylər <laughs> həvəsim olduğu üçün ona görə jurnalistika da var idi planda. Yəni dilçilikdəki 3-cü öncü plandaydı. Yəni mən ora qəbul olsam bir ay hmm. yani da reaksiya yəcəydi məndə. Yəni ondan edə. Amma o, yəni bavçlara baxanda yenə bu şükürü deyib onu yazırdım. Yəni <laughs> bu şəkildə yazmışdım onu. Amma Allah Subhanahu va taala bir möcüzəvi bir şəkildə məni dilçiriyə saldı. Halbuki mən onu neçə, neçənci sırada yazmışdım. Hmm. Nə mə ora düşəndə düşündüm ki, ay da hüquqnasla qəbul olmadım. Vaxtdan hə dilçiriyə yoxuma. 1 2 3 hüquq şə, hüquq fakültəsinə olan İnsanlarla münasibətə olurdum. Eee, babalar ixtisasları ilə maraqlanırdım. Bunlar nəvrlərlər. Baxıram ki, elə şeylə öyrənirlər ki, bu qətiyyə mənlik deyil. Bəlkə ondan sonra, yəni insan bir oyanış vaxtı olur da, məsəl uşaqlıq vaxtı, eee, çox e, özündən böyüklərə baxarsan, bir özənti olur, amma məntiqli bir özənti deyil, <laughs> yəni sadəcə təqlidçilik şəklində bir özəntidir. Amma artıq insan özünü dərk etməyə başladığına baxırsan ki, Bu iqtisad boyu kursunun qətiyyən uzaqdan yaxınından bir əlaqəsi yoxdur. Nə mən orada öyrədilən şeyləri öyrənməyə heç bir marağım yoxdur. Hı. O nədir? Əzbərləyirlər boş-boş qanunlar, zatlar. Ondan sonra 50 <laughs> min araşdırmaq, sorgulamaq, şeyinə yanaşmasa heç uyğun deyil. Böyük <laughs> <laughs> odur ki, oxuyub, əzbərləyib qəbul etməyəcənsən. Doxum var ki, o qoy... insanın, insanın əhəmiyyət verib-vermədiyi mövzular var. Yə, bu mövzu məndə əhəmiyyət vermədiyim bir mövzuydu. Yəni beynimi bürküncülə ardınca durub orada. Yəni lazım olmayan bir şey idi. Mən zətn universitetə toxmaq istəmirdim. Ora, ge -ge ora, ora getməyim belə ə, özü bir sadəcə valideynlərim razı salmaqdan ötdü ki, ay hə, qoy məndən razı qalsınlar. Çox mən danlamamasa eləməsinlər. <laughs> Demək, eşidim yəni sizin xətirinizə <laughs> belə, belə bir hər şey oldu. Hazırlanmam gedəməmiş getmişəm yəni. Baxıram bunlar məsələn onların öyrəndikləri şeylər, fənlər, heç maraqlı deyil. Yəni qətiyyən. Hətta və hətta və məhkəmə prosesində məsələn tutaq ki, vəkilsən də Məhkəmə prosesinə sən gedirsən orada. O da bir debat kimi bir şeydir. Mən də cədəlləşməyi sevməyən bir adamam. Durum onu onu <laughs> sübut etməyə çalışıram deyəndə mən vururam ki, fikrim üstə düşmür. Deyirəm, eyvallah. Sən yoluna, mən yoluma. Yəni <laughs> bu hakimət edə deyib çıxıb gedəcəyəm. <laughs> <laughs> Amma orada bu cədəlləşmək prosesi, orada müxtəlif insanların kaprizləri, problemləri, nə bilirəm, bunlar insanı Allahın zikrindən uzaqlaşdıran şeylərdir. Üstəlik, üstəlik hətta və hətta game tərzi. Yəni mən sənə hüquqşünas sansansan, vəkil sansansan və ya hər kimsənsə Sən gələ bilər rəsmi geyinəsən, kostyum, zəmində qalsıq taxmədə bilərsən, amma obsi geyinmə keçinmə fikr verməyəsən, üzvün qırxılmağı, saçın daranmağı, bu şeylər heç məndlik deyil. Mən hər də işləmişəm, həmişə şeylə üsbəşlə bağlı problem yaşamışam. Yəni mən deyirəm ki, yerə geyinmə belə tədbirdir, məsəl rəsmi tədbirdir. Yerə geyinmə belə gənç müəyyəqə geyiminə qarışırsız ümumiyyətlə. Və üzünü qırxımışam, qırxmamışam, sənə də qır var ki. <laughs> yəni həmişə bu şeylərə görə müdiriyyətlə həmişə problemlər yaşamışam. Yəni ona gördü hüquq şahsı qətiyyə məni deyildi. Və Allah Subhanahu va taala məni ona yönəltdi və mən bir müddət sonra baxdım ki həqiqətən də bu işdə mənim üçün çox böyük xeyirlər var imiş. Yəni mən bütün həyatımı bunun üzərində qurdum. Elhamdülillah. Yəni hətta evlilik məsələsində bir hər hansı bununla əlaqəsi var. Yəni o buralara girməyək. Yəni çox böyük xeyirlər oldu bu mənim. Elhamdülillah elədik müəllim. Eee dini diçit deyəcəm burada nə nəyi nədir amma disi elə ki o sözlərin dillərin kökünü araşdırmaq. Kökünü araşdırmaq alqoritmlərlə. Məğzini öyrənmək və ə, ə, bir də yani. çox dil bilən adam da, yəni dilçilər çox dil bilir, bilmirəm, amma sən digər çox adə... dil bilmə ehtiyacı yoxdur. Hə. Yəni automatik dilçisə bu çox töbədir. Bu беyə bir şey dediyiz məcəllə. Amma o dilin alqoritmi bilir. Hmm. Yani universal bir anlayışlar var dildə. O şeylər bir olduğu üçün. Dil öyrənməsi asan olur onun üçün. O ayrı bir şey. Hmm. Dedi ki, mən bu ixtisas gəlib düşəndə yuva yoxda, bura düşəndən bir neçə müddət sonra mən başıma necə yaxşı bir hal gəldiyini anladım ki, Allah mənə nemət verib də. Həqiqətən elə insan Allahın ona qarşına çıxartdığı, başına gətirdiyi hər hansı bir hadisənin bəzən hikmətin ortaya çıxmağı üçün 5 il lazımdır. Onun Bəli. lazım olur həqiqətən. Mən qısa mən də deyim, 1990-cı illərdə, 2011-ci illərdə 10 10 11 12 dənə universitet yazmışdım. İlk 3 sıraya ə, baş şey yazmışdı Qafqaz Universiteti, indiki Mühəndislik Universiteti. Onda lüks şey idi, də dövlət hesabına yaradılmışdı orada. 3 4 4-5 başı dövlət idi. A dedim Qafqaza düşərəm falan ola bura. Gəldim düşdüm baş dövlətə. Düşəndə bir şey elədim, təəssüf elədim hmm. də dedim ayda Qafqaza düşərdim falan. Daha sonra Qafqaz və alaçılar çox baş verdi elədi. Hmm. Qafqaz universitetində oxuyanlar TÜŞə qəbul eləmədilər. Hmm. Mən yəni Türkiyəyə gedib oxuyanda onda bahə düşdüm ki, yarabi sənə həm də olsun. Mən nə yaxşı Qafqaza düşməmişəm. E. Bakı Dövlət, düz yanımda İlahiyat və ondan sonra mən Türkiyəyə getdim oxumağa da. Həqiqətən insan amma mənim məsələsim nədir? O Allahın hikmətinə baxıb düşmək üçün necə həyatını müşahidə eləyəsən, seyri eləyəsən həyatını. Bəs bəli, onun hikməti ortaya çıxır, amma sən onu görə bilmirsiniz. Sən o, sən olacay şey danışarkən mənim ağlıma bir e, müəyyən ayələr gəldi. Maarij surəsindən. Deyir ki, innal insana xulqa halua. Həqiqətən insan diri kəm hövsələ yaradılıb. Niyə kəm hövsələ yaradılıb deyil ki, izə məssahu şerru jazua. Ona bir pislik toxunduqda özündən çıxır. Pislik deyəndə yəni onun anlay onu anlayışa görə pislik. Allah insan pisliyə etməz zətn. Və izə məssahu xeyr manua. Bir xeyr nasib olduqda isə xəslik edir. Məsələn, tutaq ki, sən pul itirdin və ya iş itirdin, başına ölkəm səsə, "Ay, bu nədir mənim başıma gəldi" filan. Amma sənə bir xeyir gələndə, məsələn, bir pulla bunu assosiasiya edək. Xeyir gələndə sən düşünürsən ki, mənim pulum, mənə verməliyam ki, yəni xəstəlik eləyirsən. Onu Allah kimi şeylə ayırmırsan. Və ayrıca deyək ki, illəl musallin, namaz qılanlardan başqa. O kəslər ki, namaz qılarlar və sonra namazdan sonra vəzifələrini ayanın davamında Allahpanov tarixi deyir, bizə danışır. Yəni nədir məsələn, tutaq ki, sən Sənə xoşbağəlmən bir hadisə baş verir. Və sən başdırsan kəm həbsə rəylə yaralanmışsın, başdırsan ki, "A, bu nə idi oldu? Mən bunu istəmirdim" falan, nə bilmirsən. Amma sən bilmirsən orada nə xeyirlər var. Çünki kəm həbsə olduğu üçün, inərl insanı xülqə haluə. Kəm həbsə olduğu üçün nə olursan sən, dər ol özündən çıxırsan, göstərə bilmirsən. Hüsyan edirsən. Allah təvəkkül edə bilmirsən. Bəli. Hikmətanlaya bilmirsən, amma bir müddət sonra artıq dərk edirsən. Bəzən biz deyirik ki, eh bir vasə başımıza gəlir, eh Əlbəttə e, o hadisələrin qarşısında insana göstərmə, göstərməsi lazım olan davranışlar var da, onların başına səbir gəlir. Yəni biz e, ki, hadisənin üzəşidir deyib niyaylaq yol axtarırıq. Amma ağlımda gəlmir ki, burada bir dənə yol vurub təsvir eləmək. Bəli. Tuşdan kimsə yaxın ölüb, nəsa başa bir hadisə gəlib, sən ona vurursan, bura vurursan, Allah deyir ki, burada səbir eləməsən. Səbirdən başqa əməl yoxdur burada. Sən amma düşünürsən ki, mən həqiqətən səbir eləməliyəm də, biz səbirə əməl kimi baxmırıq. Nəsa başqa bir şeylər eləməyə çalışırıq. Allah razı olsun müəllim. Sonraq sizin fikirlərinizi alaq və mən düşünürəm ki, ə, biz bunu iki seri olaraq paylaşaq, Allahın izni ilə. İki seri paylaşaq. Mən onun tərəfdarı deyiləm. Yə, birinci sən bu 2 saatı montaj eləyəmsən, <laughs> Ramazandan sonra <laughs> montaj eləyəsən. Bir xatırladaq ki, tamaşaçılarımıza hal-hazırda biz Ramazanın iç günündəyik. İlk günündə deyəndə ki, Ramazana girmək üzereyiz. Buradan çıxıb nəsə olsa tarafı edəcəyik. İlk axşamın ayıdır. Hə. İndi bu oruza biz dua ediyoruz ki, oruz bunu tez montaj <laughs> eləsin, paylaşsın ki, Ramazana düşsün. Biz birinci bir bir saatı paylaşırsan o serial. Mən söz verirəm ki, birdən hamısını montaj eləyəcəm. Biz istiyoruz. O serial. Məncə bir olsa daha yaxşı olar. olur, ya, o şey kino şeydə, o dizilər filan. Ən Heads on yerində saxlayırlar da. Yo, yo, o ikinci, o ikinci o ola bilər. Dil ləzzəti gedir o. Seriallarda ola bilər, amma yəni bu podkasta <laughs> o deyil. Podkasta o o deyil yəni. Yani. Səbirin podkastında da bunu deyirdin yarı bölə. Amma biz Əlihəm də yarı böləndə səyə məhverəm. Tamam, o zaman biz düşünürük ki, bu 2 saatlıq podkastlara, şairmanlar baxmaqla səbirləməyə öyrənəcəklər ha. Faydalı olacaq. Həm də ki faydalı olanda inşallah ki izlənir də. Yəni elə Samir ilə olan podkast da 1 saat 50 dəqiqə təxminən oldu, 40 dəqiqə oldu verə bir şey. İzləndi də təxminən 2 saatlıq bir şey oldu. Allah razı olsun Fərat müəllim. Amin cümlemizin. Yəni, i̇nşallah sizlə e, çəkə biləcəyimiz düşünəm maraqlı digər mövzuda olan podkastlar olacaq. Müslümanlara çatdıra biləcəyi çox məsələlər var müəllim. Var. Yəni ümmətə, müslümanlara verə biləcəyi bir faydaları. Qissələridirsə, qissələr qissələri çox belə deyək də, yəni bağlısınız da, yəni. Qissələrdən o çıxartdığınız nəticələr ki var, onları məncə Onlar arasında ayrıca belə podkastlar həqiqətən çox maraqlıdır. Hər qıssə üçün ayrıca bir həqiqətən çox maraqlı dərslər var. Olar. Əgər sizə də uyğunsa. Çünki qessələrdə olan ə şeyləri ə görmək düşmək lazımdır. Tam qessələrdəki şeyləri anlamaq çox əhəmilidir. Təbii ki, e, e, çox faydalıdır. İnsan o qurana baxış açsını təmiz yəni fərqli açsın Allahu subhanahu va taala nə deyir? Yəni, Faq bir çox yerdə deyir. Fexusil qəsasa la'allakum yetafakkarun. Hmm. La'allakum la yetezekkarun. Taudo la'allahum yetezekkarun. Fexusil qəsasa la'allahum yetezekkarun. Yetafakkarun. Biz ə, qissələri nəql edirik. Sizə danışırıq ki, bəlkə siz düşünəsiniz, bəlkə bən siz bən xatırlayasınız. Yəni ə, düşündürücü, xatırladıcı şeylər var orada. Yəni biz onunla nağlı kimi oxuyub keçə bilmərik. Ay göyə gəlsə də onu düşməyə lazım. Bir də qıssə çox yaxşı bir üsuldur. Ümumən burada bir anons olaraq deyim. Qıssə çox yaxşı bir üsuldur. Məsələn, bəzi qəliz anlayışlar var ki, məsələn, siz onu akademik kitablardan oxusanız, bəlkə də başa düşməzsiniz ki, oradan da söhbət nədən gedir. Məsələn, ağır psixoloji, sosioloji, siyasi, nə bilirəm, vəsair-vəsair və mövzulardır. Bunları oxusanız akademikdir də başa düşməsiniz, amma qıssə onu əylə şəklə təqdim edir ki. Bəli, bəli. Yəni oradan yüksək akademik səviyyədə olan insan da Çox böyük faydalar gətirir. Eyni zamanda savasız insandır. Qoca nələrdə çox faydası, fayda gətirir. Həm həmə başa düşəcəyi bir dillər dillərdir. Hər kəs özünə bir pay götürə bilər onu. Və qıssə ən şəklə də yadda qalandır və maraqlıdır. Məsələn, hmm, e, e, uşaqları e. qessələrlə tərbiyə etmək lazımdır. Çünki uşaq hissəyə qulaq asır. Sən durub orda nə bilirəm hansısa bir X aləmin kitabını oxusan <laughs> e uşaq qələsməcərsən. <laughs> Allah razı olsun, bəy. Çox təşəkkür edirik. Tam olacaq. Həmrəyəm arzuna. Eee, izləyicilərimizə bizdə e, xeyirli bərəkətli Ramazanlar diləyirik. Uz Allah'a e, yalvarıb dua edirik ki, Allah təala bizim bu əməlimizi Ramazanın başında başladığımız bu əməli qəbul etsin, bərəkətli etsin və Ramazanımızı da bütün ümmətin Ramazanını xeyirli bərəkətli etsin və yer üzərində özəlliklə hazırda e, və 150 günə yaxındır e, ciddi bir ölmə itimə qətliəmal ərz qılan qəzzalı müsəlmanlara uz Allah yardım eləsin. Onların Ramazan'ın daha da ə, xeyirli eləsin, asanlaşdırsın və onların üzərindəki bu kafir və zalım bir qövmün ə, hücumunu, düşmənçiliyin aradan qaldırsın. Amin. Amin. Allah razı olsun. Təşəkkürlər. Bir saatdan çox solda. Ol. Hə? Bir saat çəkdim. Mənim Allah razı olsun mənim, həqiqətən çox vaxtımı ayırdınız. Faydalı oldu. Çəkək burda. Çəkməzsiniz, faydalı oldu.